Əziz tamaşaçılar, mən Möhsin İbrahimiyəm. Bu bərnaməni xidmətinizə təqdim edirəm. Səhər Azad Otaq Fərmanda tibbi məmul kömək edir. Bugünkü bərnamə unvanından bəllidir. Əleyhi Niruhayi Zənsitizi İslami. Xop, bu bərnamə bu mövzuya mərbutdur ki, tamam, hamımızın zindiqanımıza kamilən mərbutdur. Nə fəqət İranda, bəlkə məntəqədə, tamam dünyanın hər quşələrindəki biləxərə İslamilər, İslami cəriyanlar hər nəhvlə orada biləxərə əlləri vardı. Qollarını uzadıbla, əllərini uzadıbla, hər yerdəki İslamilərin nüfuzu vardı. Hər yerdə İslamilər eləyə biliblə biləxərə meydandar olala, ya hükumətdədirlər, ya hükumətdə dəyərlər, vəli biləxərə zor və əsləhə və pul zoru ilə eləyə bilirlər yekə tazdıqları orada. Məlumdur, arvatların zindiqanlığı təbah olur. Məlumdur, əvvəlin bunların həmlələri arvatların əleyhinədir. Bu murdə danışacağıq və bilirik ki, tamam dünyada demək olar, bunu cürətlə demək olar, tamam dünyada həddəqəl 30 neçə ilmindən qabaq əvvəlin var ki, rəsmən qanunun adı ilə, şəriət adı ilə arvatların həqlərin paymal eləməyi qanuna təbdil elədilər və bir dənə hükumətin zoru ilə səy elədilər piyada eləyələr İran idi. İranda inqilabdan sonra, 57-nin inqilabından sonra ki, hükumət İslamı oldu, yəni o inqilabı uğurladılar, o inqilabın başını əzdilər, o inqilabın üstünə qan səptilər və biləxərə bu cənavarları iş üstünə gətirdilər, İslamçıları iş üstünə gətirdilər. O zamandan bu tərəfə xob, bir dənə böyük camənin tamam imkanatı bir dənə hükumətin əlinə keçdi və bu hükumət o zamandan başladı xob, camədə təbiz yaratmaq, sərkub eləmək, bələn ki, inqilabdan sonra bunun vəzifəsi budur. Hükumət İslaminin vəzifəsi budur ki, bu camədə səy eləyə tamam o milyonlar insan ki, İnqilab eləmişdilər, o milyonlar insan ki, azadlığı istəyirdilər, o milyonlar insan ki, bərabərlik istəyirdilər, istəyirlər vaqəni saadətdə yaşayırlar, xoşbəxtlikdə yaşayırlar, rifahdə yaşayırlar. Tamam insanların müqabilində hükuməti İslami əvvəlin vəzifə qabağında nə qoydu? Budur ki, bu inqilabı sərkub eləyə, bu inqilabın içindən çıxan arzuları sərkub eləyə, bu inqilabdan çıxan insanlar ki, biləxərə eləyə bilmişlər bir dənə səltənəti sərnüqun eləyələr, o insanların bir dünya arzuları, bir dünya təvəqqoları vardı. Camədən ayrı bir şey istəyirdilər, qədimki kimi yaşamağı istəmirdilər, kamilən roşən idi. Bu hükumətin vəzifəsi bu oldu ki, bu inqilabın arzularını leh eləyə, payımal eləyə, qana çəkə və biləxərə mərdumun qabağını ala. O mərdum ki, inqilablarından sonra istəyirdilər camiədə bərabərlik yaradala. O zamandan bu tərəfə istəmirdilər camiədə zindan ola, şikəncə ola. O zamandan bu tərəfə istəmirdilər insanların ağzı bağlana və intiqadlarını eləyə bilməyələr, etirazlarını eləyə bilməyələr. Ondan bu tərəfə inqilab eləmişdilər mərdum, istəyirdilər kargərlər, insan kimi yaşayalar. Dəhəsürət hükumət İslaminin əvvəlin vəzifəsi budur ki, bu inqilabın müqabilində, bu inqilabın arzularının müqabilində biləxərə özünün sərkub qüvvələri ilə ki, yaratmışdı o zaman komitəçilər, sipahı pasdaran və biləxərə bədən vizarət ittilat, bunların Hizbullahilər, bəsicilər, bunların təriqinə inqilabın başına qan səpə, üstünə qan səpə və qabağını ala. Əvvəlin hərəkət ki, hükumət İslami buna görə, bu hədəvə yetişməyə görə elədi, qədəm götürdü və bu Xümeyninin suxərlanlığında bəlli idi, arvatların həqqin payımal eləməkdir. Rəsvən arvatları nabərabər, arvatları kişilə nabərabər eləm elədilər. Rəsmən eləm elədilər ki, arvatların həqqi yoxdur. İşləyələr idarələrdə arvatlar gərək başlarına çərşaf salara, başlarına çadra salala biləxərə, hicab altına gedələr. Rəsmən bu tərqinə, arvatları sərkub eləməyin tərqinə, Hükumət İslamı başladı, tamam caməni sərkub eləyə. Niyə arvatlara həml elədi? Niyə əvvəlin və böyüklərin həmləsi arvatların müqabilində idi? Buna görə ki, arvatlar o camənin zahirən, biləxərə Hükumət İslaminin baxışında zəiflərin həlqə idilər. Arvatlar o camənin cəmatinin yarısını təşkil verirdilər
Əgər hükumet İslamı eləyə biləydi, o caminin yarısını sərkub eləyə, yəni arvatları sərkub eləyə, əgər hükumet İslamı eləyə biləydi, o camidə ki, vaqiyən arvatlar çoxları modern yaşayırdılar başlarına hicab sala zorunan, əgər hükumet İslamı eləyə biləydi, arvatları işdən məhrum eləyə və kullan arvatları məhrum eləyə, haqların payımal eləyə, hər nə qədər bu ərsədə hükumet İslamı qabağa gedə bilsəydi, həmin qədər eləyə biləcəkdi hükuməti caməni sərkub eləyə, caməni dalı gətirə və buna görə Xümeyni fərman verdi, fitva sadır elədi, tamam bu işləri gördü və bəsiciləri, Hizbullahları, bunların hamısını yolladılar, cəmaatın yanına saldılar, işlə başına saldılar və yadızdadır hamımızın ki, hətta o arvatlar ki, müqavimət eləyirdilər, hicabın müqabilində Hizbullahlar, bəsicilər ərbədə çəkdilər xiyavanlarda və onların başına ponizlə hicabı yapışdırdılar. Bu işləri gördülər, bu təvəhhüşü hükumət İslamı başladı ta caməni arvatların sərkub eləməklə sərkub eləyə. Bu, belə başladı camə. Bunun murunda biz danışacaq, ələn Daeş Əraqda həmin o işləri ki, Hükumet İslami İranlı arvatların başına getirdi. Hemen o işleri Daeş ilan Irak'da getirir. Taliban Afganistan'da bu işi gördü. Sudan'da bu işi görürler. Nijerya'da bu işi görürler. Tamam bu cinayetkarlar, bu faşistler, bu İslam faşistler. Bunların mukabilinde veli mübarizə var, mukavimet var, etiraz var. Bu etirazlardan da danışacağız. Ve İran tamam dünyada hem İslamların arvatlara həmlə eləməyin əvvəlin meydan oldu və həm İslamların müqabilində mübarizə, müqavimətin vaqəən mərkəzi oldu. Bunların hamısının murunda biz danışacağıq. Bugün mənim hətmən intizarım var, ümidim var hətmən gələsiz, qoşulasız bərnamiyə. Sün sözlər gələn oturubsuz Azərbaycanda bu bərnamiyə baxsız, bu söhbətləri eşitsiz, özünüz həmin insanlarsız, həmin arvatlarsız ki, kamilən 30 neçə ildə bilibsiz, görübsiz, dəri üzünən, sümü üzünən, əti üzünən, ehsas edib, tamam vücudu üzünən ehsas edibsiz ki, İslam, hükumət İslami, İslam siyasının mənası arvatlara yani nə? İranda arvatlar bunu İslamın əsərin, insanların, umumən və arvatların zindəqanında müşəxəsən ehsas ediblə, müşəxəsən görüblə, müşəxəsən mütevəccü olublar, ona görə müqamətimiz həməşə mübarizə eləyiblər. Dəhər sürət bu bərnamədə yetişəcəyik bunlara. Qəbl az inki bərnamənin bu murdlərdə başlayaq, mən eylam edeyim ki, xob, Məhməd Şükür qabaq kimin gələcək bərnamədə mühümtərin xəbərləri deyəcəkdir. Bəd az Məhməd Şükür, mən müxtəsər müqədəmədən sonra Mina Əhədini bərnamədə varımızdır, Mina Əhədi qonağımızdır bugün. Mina Əhədi ilə müfəssəl bu murdlərdə danışacaq. Daişin murunda, Cümhur İslaminin murunda və tamam bunların. Otağı fərman mənə dedi ki, Məhəmməd Şükuhi ilə xəttədir. Məhəmməd Şükuhi, bərnamiyyə çox xoş gəlibsən. Ələn sənin kamilən ixtiyarındadır. Axərin xəbərləri və söhbətləri bu deyəsən. Səlam olsun sizə və əziz tamaşaçılar. Bütün mühüm xəbərləri mən şəhərdən çox xulasıq. Mümtənin xəbəri kimi bu məntəqədə kullan vardır. Məsələ, dəzirlər və davalar ki, gəncidir ki, Eraqda vardır. Dağışın bir tərəfində, Dağışın əmrələrlə durulan Eraqa mənatıda kürmüş məntəqələrində kimlərə bu dava vardır. Hələ çox şiddətli olubdur. Hələn üç gündür bir şəhər ki, mən Kürdistan məntəqəsində yoxun tədən şəhər, yəni Ərbilin 40 kilometrlərindədir. Adı Şəngaldır. Orada bir şəri bir qurur milliyyət ordusunun zindəcanını gəlib bilələrinə deyirlər, gizlədi Kürdlər. Onların şəhəri və hal Daeş alıbdır şəhər və tamam şəhəri cəmiyyət çürləyibdir və qatıbla Daeşin qorxusundan çıxıb da o. Rəvayətlər vardır ki, 40-50 min nəfər adam şəhərdən qatıbdır. Çıxıblar dağdaşa və çoxu arvat və uşaqdır. Məntəqə çox istəyir, bilə xələ bir faciəyi insani ehtimal vardır orada yola düşər. Daeş bunların qabağını kəsibdir, hətta qoymuyor ki, dağdan aşağıya yenirlər, suya gedirlərdir. Heç bunda imkanlar ki, bilə xələ əllərinə qoymuyor ki, bahal vəziyyət çox xətərnaşdır o məntəqədə.
bu rabitede bəhal bir seri dərcilliklər vardır ki, nirəhayı besilə hükuməti Kürdistan o məntəqədə Daişlə davadadılar. Ələngünənlərə akşam saat 6-dan da Amerika'da başlayıb əməliyyatı nizamı eləyib. O məntəqədə Amerika iddia edir ki, Daişə istir həmlə eləyə və indiyyətən 11 dənə həmlə eləyibdir. O məntəqədə ki, deyir Daişin besilah, silahı, səngin də toplanaları vardır və istir bu tərəqədən bu rezi iddia edir ki, dövlət malikidən və dövlət üçünlüdən ümumiyyət elək ki, zahirən Daişin qabağını alırlar. Bəhal burada bir məsələ, bu da budur ki, bəhal bu cəriyanı teröristi Daiş dində o şəhərləri ələ alıbdır. Bəhal halkının xəbərləri var ki, hududən 750 ta 1 milyon nəfər adam avarı olubdur. Çünki Daiş bəhal budur ki, əzir təmaşatıra da hətmən xəbərləri təqib edirlər. Bilirlər ki, nə cəriyandır, arvatları nə cəhbət olur, edam, zində, zəlləmə, məmrələmə, bilirlər, arvatları ki, təşkil etməq, məmrədə, işə getməq, məmrədə, edam, zindan, yanı sizməsini, bu cinayətləri ki, orada davranışır. Və bu məsələt, o məntəqə çox qoxranı dəlan, davalar şəddətdən orada zatlı idaması vardır. Bir dənə mühüm xəbər məntəqədə Qəzzə məntəqə mordunda, İsrailin Hamasın davasının mordunda zahirən bir ateşbəs olmuşdu, vəli bu ateşbəs feylən bu qolu farsı bir məşkəsli yarı şündürüblər, bəhal o əmniyədə silləcəklə yenə bir bahana kapılar cəndiyi davam edə. Bəhal bu iki dənə mühüm xəbərdir ki, o məntəqədə vardı, o feylən tamam xəbər qızarlar da burada təmbulağın içində danışır. Da İranın əhvallarının mordunda əvvəl bir xəbər Azərbaycanın mordunda deyil. 2-3 gündən sonra 21-i Murdaddır. 21-i Murdad Salgər Rezilciliyi Azərbaycandır. 21-i Murdadı salı 91-də Rezilcilə gəldi Azərbaycanın şəhərdə, Bərcıqanda, Əhər məntəqə, Bərcıqanda, Əhər məntəqəsi və 250 dənə kəhb qullar İran olduğu məntəqə, o cəzanın dəriyanında və 300 xudi nəfər adam öldü. Minlər nəfər avarı oldular ona. Və hər işindən sonra bu zilcilə sal gəldi olur və bəhal hükumət səy edir ki, biləxərə yalandan özünə mərasımlar qoyar ki, biləxərə başsazı edibdir, o cür edibdir, bu cür edibdir, bəli, bağiyyətdə bu cür deyil. Özləri etiraf edibdir ki, hələ çox evlər başsazı olmayıbdir. Hələ o yerlərdə ki, ötlə nə qudu ki, tira həni bir birisə bu qadın qorublə evində pəncərəsi vardır, nə suyu vardır, nə qazı vardır, nə mədələsələr düzəlibdir, nə yollar düzəlibdir, nə hətta o vaqları ki, verilmə cəmaata elə bilibdir, bəhəl cəmaat edilir, mənə evlərin üzərində. Bundan əlavə biləxərə iqtisadi məntəqə çox mühüm bir zərbə yibdir o məntəqədə. O dəfə kəşavərcə ya damdarı ilə o məntəqənin zatları. Bəhal o kətləri bu bahanəyə bu ki, xətəri bir hesab əmniyyətçisi vardır zatları abi istilər. Mənadə qeyri-məskunu eləm edibdir. Hükuməti nizami edib edər və o iki bundan qabaq. Bəhal o cəmaat hamısı avara dirəzir edibdir. Ələn rivayətdə üzülcülərinin bəhsəb üçüncü ilinə yeyirik ki, bəhal iki gün bundan qabaq gənə də orada bir zilzilə olubdur. Cumhuriyyə İslam Rəyəsəncə xəbərlərində var, iddia edibdir ki, bu zilzilə silah heç xəsarət qabağa gəlməyibdir. Vəli cəmaat üçün o məntəqədə, bir zilzilə xiz məntəqədə, həmbaşda qorxuları vardır, cəmaat zilzilərinə tamam eşitlər vədə o qapıcı çıxıblə və hal bu xətərat zilzilə qalar. Və hal bir məsələ buradan mühümdir, lazım olar ki, biləxərə Komite Azərbaycan Rezidimiz Qarigəri və bundan fikirəmsiz rezidimizin kanalı cədil və hər iki ildən sonra yenə ibrazı həmlərdə edirik onlarla və onların xətmələyə hesab Cumhuriyyə İslamının vəhriyanə siyasətləri ki, bu cəmaatın haqqında hesab icraya qondur, məhkumdur və cəmaatın haqqı onlardır ki, hesab evləri olan, eşikləri olan, mədrəsələri olan, dərmanqaları olan, kişməli sular olan. Bunların hamısını ələ gətmək üçün də Fərəqmət Kulasiyyəyə bu xəbəri bilir ki, bəhal cəmaat, deyəsəm, Cumhuriyyə İslamının qabağında dayanırlar və gərək də qabağında dayanırlar, təyil etmələr, həbbərin alırlar. Bir yerdə ayrı xəbər vardı ki, bu həbdə ruhani getmişdi zədə, İslami Beytillah Çarmahalı Bəxtiyariyə, orada toxu məmur bir seri bədələr verirdi, danışıb da hartukur dedirdi. Bunun tarz canı burada bir yerdə xəbər vardı ki, biri budur ki, Rəbiyyə Vəziri Kar özü də ruhani ilə o məntəqəyə getmişdi. Orada danışıbdır bir suxanmazda deyir ki, İranda 7 milyon yarım fəqir vardır. 7 milyon nəfər adam fəqirdir. Fəqir mənzuru budur, o adamları ki, işlər fəqirdir. Nə o adamları ki, işləri yoxdur. Bu rabitədə yenə məhcub ki, xanəyi kargərin bir hesab sədəsələrindən deyib ki, 90 dəsədə o kargərlər ki, işlər xətt fəqirin aşağısındadır. Heç fərq eləməyibdir. Və bunlar bir şeyə amara qabdır ki, dövlət bilir, cümlətən səyirlidir, özün iddiamlardan çalada ki, biləxərə bir işin hamısını atala bir iqtidar dövləti Əhmədin Əcadına bağlı. Rəisi Neysədə Sabah Amzi, Cumhuriyyə İslamı da bu xəbərdə bir güzarış veribdir, deyirdi ki, 10 milyon nəfər İranda azaddır.
pesavatlı bahar tamam o barnavaları ki insan görmüşü pesavatlı var adana parmağa aile bilmemişi apardı. Aladan kaparlar. Baha bunlar etrafları geldi. Mutlaka ben akır haberim ve tarzım bir baş mühim haberim. Yine mühim haber ve akır haber de öyle bulu ki tazalatta iki hafta bundan kabar ki güzarı çıkıp eşi ya bu iki İran'da Rohan palm fasulyeyle ya palm rohanı ya nakhl yağı deyirler nasına 8 yılın içinde başlayan İran'a varıd olubdu ve devlet Vizaret Behtaş, Vizaret Bazargani, Vizaret Sənət bulan hamısı dəstur verirdi ki o çərxanalar ki bir hesab məsələn qatıq, süt, pənir satır edirlər, düzəlirlər, bu yağdan istifadə edirlər. Bir hafta bundan bu bir təhdib ve müzarış gəlməyişiyə verirlər ki bəhal bu yağın nə qədər xətəri var, bu yağ bədənə cəzb olunur, bu yağ nə qədər cəzb olunur, bəlkə bu yağ bir dənə bir layı, zəndir ve hesab adamlar ki süt ve qatıqdan içirlər, hər nə mənə yesirlər, hər məmulu qazada yesirlər, bu roğanın tərkibatıyla bir hesab qarışıb bir-birə bir sürü qutdahay şəratana düzəlirdi. Ve hal bu günlə böyük bir faciə var, cinayət ki Cumhuriyyə İslamı rəsmən buna məcbur oldu bir həftədən ki, o yana tərkib etiraf etdi. Bu güzarışları ki özləri veriblər. Bu 8 yılın içində təqribən 6 milyon uşaq 10 yaşından aşağıda və 17 milyon 17'den tel 20 yaşasın bilahara o süt iki içipler, o katıl kanır çörezal, katıl kanırzade ki yipler bu yağısında vardı. Ve hal bunların asrın ne hoşlukları ki niye yavaş yavaş vardır ki bunların sümürleri pürdü. Tez göz alırlar ve çok çökelirler. Ve hal bu bir tane fazla ve cinayede ki bunun mesulü müstakimi Cumhuriyet İslamlı ki bu hatır Suudi Afarisi ve hal bu işe el vurup ki ve hal asır bunun eseri ve katıratı ki bir akara camiye İran'a ve nasıl cevabı var. Ben haberlerim bu. Çok memnun, sağ olasın. Çok sağ ol Mehmet Şükür, müfessel dedin. Vagan bu xəbərlər ki, ehtimalən, biləxərə ehtimalən nə hətmən vücudur, bir quşədir fəqət, nişan verir ki, vaqən bu hükumətin mənası mərdümə nə mənədir, fəqət öldürməkdir, fəqət edam eləməkdir, tədricə, ənam bu xəbər ki, bu yağın murdunda dedin, bunun mənası budur ki, hükumət sınamı o tərəfdən bir xatırın ki, bəhrə apara, sud apara, pul kürüyə, mərdümü tədricə dərimə məhkum eləyib öldürməyə. Sağ olasın, Məhməd Şükür, bərnamaya da qoşulmağa görə, sağ ol. Bəli, dər sürət xəbərləri eşitdiniz. Mühüm xəbərləri Məhməd Şükür dedi. Məmulən, xob, tamam xəbərləri burada deyə bilməz. Roşəndir. Mühüm xəbərləri dedi və bu xəbərlər özləri vaqən nigəran konəndədirlər. Hamısı trajedidir İranda. Hər quşi adam baxır, hər xəbərə baxır, mütəvəccə olur ki, bu hükumətin bir gündə ömrünə davam verməyi mənası mərdümə nə mənədir? Mənası uşaqlara nə mənədir? Mənası arvadlara nə mənədir? Mənası mərizlərə nə mənədir? Cavanlara nə mənədir? Ya o xəbər ki, Vərzqandan 2000-ci ili bir istilah 2 il keçibdir. 2 il keçəndən sonra hələ çoxları ölsüz, hələ çoxları imkansız. Orada zindiqanlıq eləyirlər. Dərhəqiqət onlar da tədrici ölümə məhkum olurlar. Çoxların hələ bizlər bilmirik ki, vaqən neçə öv, neçə xanəvadə övlərindən, Vərzqandan, Əhərdən avara olublar, harda yaşayırlar, nə cür yaşayırlar, cəvanları neynirlər, ehtiyada çəkiliblər, neynirlər vaqən, bunlar çoxları bilmir. İrandır bu, hükumət İslamidir, bu hükumət İslamda insanın canının ərzişi yoxdur və amarın mənası yoxdur əslən, heç kim bilmir biləxərə bir camiədə, bir quşəsində bir təbii faciə olur, faciədən sonra insanların başına nə gəlir, çoxları biləxərə faallar mümkündür, təlaş edirlər, əlam bu xəbərlərə görə bəllidir ki, faallar, insan, dostlar təlaş edirlər, biləxərə bilələ camiədə nə olur, vəli hükumət İslamı məmulən qabağın alır, məmulən qoymur hətta xəbəri çıxa eşiyə. Dərhal sürət bu da özü bir faciədir, mən də səmimana o Vərzqanda biləxərə zəlzələdən sonra gedən insanların xanəvalarına təzdən səmimana təsliyyət deyirəm. Və təzdən bunu elam edirəm ki, vaqən biz gələk təlaş edək, bu hükuməti sərnüqün eləyək, bu faciələrdən uzaqlaşaq. Qol vermişdim, Mina Əhədi bərnamədə olacaq, bugün müfəssəl bu murdlərdə danışacaq. Bugünkü bərnamənin murdində otağa fərman hər zaman Mina Əhədi dərə söhbət vəsli oldu, hətmən vəsli eləsin mənə. Mən başlayayım, Mina ilə söhbətim eləyim, bu manı müqəddəmə bu bərnamədə və bərnamımızı edam verək. O cür ki, təlaş edirlər, vəsli eləyələm Minanı, mən müntəzirəm.
Dər həsrət bu söhbətlərimiz, bəli, Mina Əhədi vəsl oldu bərnaməyə. Mina Əhədi bərnaməyə çox-çox xoş gəlibsən. Çox məmnun, mən sələm ərz edirəm sizin huzurunuza. Ümidvaram ki, bərnaməyiz indiyə kimi yaxşı. Yaşayasan, çox sağ olasan. Mina, bərnamənin xob unvanını görürsən, Əleyhin Niruhay Zənsətiz İslami. Bunların müqabilindədir bu bərnamə. Mən neçə dənə istəyirəm mövzuyu həttəmən bu bərnamədə səndən danışaq, söhbət eləyəm. Vəli, hər şeydən qabaq, bir dənə kampeyni cəhani Əleyhi Zənsitizi Niruhay İslami başlanıbdır. 27 septembri bu unvanı bir beynəlməli gün elam eləyibdir. Hər şeydən qabaq, Mina, mən səni mərif eləmədim. Dərə sürət lazımdır, dəyər mərif eləyəm, dərə sürət olar ki, Azərbaycanda həm bu bərnaməyə baxıbla qabaq, söhbət eləmişəm səndən. Həm biləxərə fəaliyyətləri görürlər, tanıyırlar. Ona görə mən mərifi lazım dərd eləyəm. Əvvəlin sualım Mina Əhədi səndən. Bu kampeynin murdundadır, bu kampeyn nə mənədir? İstəyirsiniz, nə eləyəsiniz, kimlər imzalayıblə, hədəfiz nə? Bəli, bu kampeyn adı təqribən elə bu cür ki, sizin bərnamədə yazmışız, bu addır. Yəni, biz bu kampeyni elam eləmişik fərən ki, dünyanın təvəccühünü cəlb eləyək. Vəziyyət arvatlar, milyon nəfər ki, İran, Əraq, Afqanistan, Sudan, Tunis, Mis və Bangladeş, Pakistan zindəyanlıq ilə bu keşfərlərdə və həm bəxatir, məhsusən əlan ki, məsələyi Daeş gəlibdir qabağa və Əraqda, Fərzən, ya Suriyədə hər gün biz görürük xəbərləri çox televizyonlarda göstərdiyilə, məsələn, bugün əks gəlibdir ki, arvatları, yəni 500 dənə danışcını, hətta danışcıyı qız, bunlar əsir eləyiblər, çadır başlarına salıblar və zəncirlə bir-birinə vəsl eləyiblər, aparırlar bir dənə xiyabanda ya bir dənə mərkəz kuruşda bunları vəsirlər, satırlar. Bu bir ittifaqdır ki, indi bu dünyada, bu şəraitdə ki, biz zində yanıq eləyirik, ittifaq düşübdür və bu qız eləyən mənim qızım, sənin qızın ya ayrı tamam adamlar ki, bərnaməyə baxırlar ola. Yəni, danışçı ki, gedib dərsoxuya, gediblə bu quruh terörist İslami, onları əsir eləyiblə və satirlə arvatları. Bu bir xəbərdir ki, bunu qoyun o xəbərləri müqabilinə ki, Boko Haram, məsələn, neçə yüz dənə uşağı yətdirdi, məsələ aparıbdı bir yerdə zindani eləyib, diniyə bunlar gedilə dərs oxuyurlar. Ya bunu qoyun, bu xəbərləri qoyun, bu xəbərləri müqabilində ki, səngsar eləyirlər, edam eləyirlər, İranda məsələn, ya ayrı keşfərlərdə arvatları əsən adam hesab eləmirlər, qanlarını bərabər hesab eləmirlər bir dənə adamla, bir dənə kişi ilə. Və bunu qanun eləyiblər, çox keşfərlərdə bu ittifaq düşük. Ona xatir, məxsusən ələn ki, təvəccühlər bu Daeş və İslami teröristləri cinayətlərinə, faciələrinə cəlb olubdur. Biz məxsusən arvatlar ya kişilər ki, İrandan gəlmişik və Daeşi İranı təcrübə eləmişik 30 ildir və mübarizə eləyirik bulay əleyhinə. Fərahan vermişik bir dənə kampeynə. Bir kampeyn ki, istəyir əvvələn təvəccüh cəlb eləyə bu vəziyyətə. Saniyən etiraz cəlb eləyə, etiraz sazman verə və bəd hər gün xəbər verəcəyik ki, nə ittifaqlar düşük və nə fəqət bu, bəlkə xəbər veririk ki, nə cür arvatlar özləri mübarizə eləyirlər, nə cür insanlar o keşfərlərdə mübarizə eləyirlər. Biz 27 septembrı Ruz-i Cəhaniyə etiraz eləm eləmişik və istəyirik 27 septembrda tamamı dünyada əgər imkanası təzahürat sazman verək. Ələn, əlbəttə, bunu da izafə edəyim ki, bir dənə tumar etirazı biz eləm eləmişik ki, ümidvaram, çox adamlar bunu imza eləsilər və orada yazmışıq ki, bu imzayı mən eləm eləyirik ki, dünya sakit qalmıyor bu cinayətləri müqabilində. Pəs, əsas bu kampin, Cümbüş-i İslami, Niruhay-i İslamini biz məhkum eləyirik. Vəli, dər eyni hal bu kampində istəyirik deyək ki, məzhəb-i İslam, nigərişi, məzhəbi arvatların vəziyyətində nə cürdür və bunları da nəqd eləyək. Və dər hər hal, bu bir dənə kampeyndə əleyhi zən fitiziyə İslami mirular tamamı keşfərlərdə. Mina, Əraqda facələr kələn bağışlığın qabağa gedir. Fəqət bir quşəsin sən dedin ki, 500 dənə qızı danışqahdan, mədrəsədən, o tərəfdən, bu tərəfdən aparıbla başlarına çərşab salıbla, çadır salıbla və zəncirə çəkiblə satıla 21-ci qərnidir bu. Adam vaqən, mən həqiqətən
Sənin dediyinə görə bu mənim qızım ola bilər, sənin qızın ola bilər. Dəqiqən, yəni orada 500 nəfər həmin uşaqlardılar ki, bizim uşaqlarımızdır. Yəni adam vağən bir ləhsə gərək bu cür ehsas eləyə, bu gətirək qabağına ki, özümüzün qızımız ola bilər. 21-ci qərində bu təbəhüş, bu cinayət vağən adam eləyə bilmir, kələmə tapa bilərin müqabilində. Cumhuriyyə İslami, ələn Cumhuriyyə İslamidə də bir şeylər var ki, quya, Cumhuriyyə İslami istəyir gedə, Daişin qabağında dayana. Belə bir şeylər var ki, xob, bu siyasi cəmbələrinə hətmən gərək yetişək, danışaq bu, bu bərnamədə də ki, vaqən Cumhuriyyə İslaminin Daişinlə ixtilafı nə mənədir? Bəli, mən istəyirəm bunu çox müşəxxəslər soruşam. Cumhuriyyə İslami 34 ildir hökumətdədir. Daişin bu cinayətlərin gözümüzün qabağında görürük, əlan görürük. Cumhuriyyə İslami fərqi var Daişinlə vaqən, fərqi var bu hökumətin Daişinlə. Mən istəyirəm bir müqayisə eləyəsəm sən burada. Biləxərəsəm uzun illərdir. Bir arvatsan əvvələn, özün ehsas eləyibsən kamilən, görübsən və uzun illərdir mübarizə eləyirsən və bizlər də İranda yaşamışıq. Lütfən de, o, onlara ki, gəlirlə deyirlə, lən Daiş çox cinayətkardır quya, vəli səhirlilə hətta hükumət İslamidən bir miqdar abrı alala hükumət İslamidən. Lütfən müqayisə elə. Mən nəzərimə Xumeyni rəhbəri Daişlərdir. O Daiş və bu Daiş heç fərqləri yoxdur baxım. Xumeyni əvvəlin qədəm götürdü bu cəhətdə və rəhbəri bir dənə gələyanıdır ki, gəldi İranda. Tamamı bu rəhbərlər ki, ələn Daiş eləyir ya teröristlər eləyirlər Usildə ya Tekriddə ya hər yerdəki qədəmləri gəlibdir. Nəhs qədəmlərini qoyurlar. Tamamı o rəhbərləri İranda Cumhuriyyə İslami başladı, elədi. Əgər ittifaq İranda düşür, budur ki, xalq bunları qəbul eləmədilər. Əgər ittifaq İranda düşdü, Daişə İran şikəst idi arvatlardan. Bu çox mühim məsələdir. Vəli, Xomeyni vəxti gəldi, dedi, öldürür hamını və öldürdülər. Dəstəcəm, izindənlərdə adam öldürüklər bunlar. Bunlar bir dənə uşaq, ələm biz danışırdan danışırıq. Bunlar danışırları dəskir elədilər, apardılar. Edam elədilər, qəbul edib edam təcavüz elədilər. Allah əkbər dedilər, arvatlara təcavüz elədilər. Bu ittifaqlar, mesela Şingal ya ayrı şəhərlərdə ittifaq düşür. Ələn deyilər, la ilahə illallah, adamların başını bədənlərindən cüda eləyirlər, deyilər, la ilahə illallah, təcavüz eləyirlər. Əgər Daiş təcavüz eləyir, rəhbəri Xomeyni idi İranda. Xomeyni bu məsələni İranda başladı. Və məntəqi xabərin yanədə bunlar, bu cümbəş İslamidir ki, bunlar gəliblə ələn, bunlar da pilli ibalada qərar tutublə verən ki, xəlqi hər bunlar vəhşət icad edirlər. Bunlar əks təxş edirlər bu dünyada ki, neçə nəfər, 50 nəfər adamın başını alırlar əllərinə, adam öldürürlər və bu təriqələr vəhşət icad edirlər. Hər yerə gedirlər, mərdum ələn onlardan qaçı, mərdum vəhşət edir və fərar edir. İttifaqı ki, İranda düşdük, qaçmadılar. Bir xatirin ki, biz orada zindəyanlıq eləyiduq və mübarizə elədik və Cumhuriyyə İslami əl-an əgər tamamı məqamatı Cumhuriyyə İslami, tamamı Daişləri ki, İranda hükumət eləyilə, hamı onlara gülilə, hamı heç kəs onları adam hesab eləmiyik, bərən ki, mübarizə olubdur İranda. Bərən ki, arvatlar qorxmadılar, bərən ki, durduq, müqabilə elədik və mübarizə. Əgər təfavuti var, İran Daişi ilə var, Daişə ki, ələn gəlibdir Suriyədə o Əraqda xalqı bu vəziyyətə çəkib ki, uşaq susuzluqdan və bir qəzaidən ölü. Və xatır ki, mərdum qorxu ilə gələlə o kuhi vəsələ gediblə. Dağdan dirlər aşağıya. 60 min nəfər adam qaçdılar bulan əllərindən və 20 dənə cəvan istəmişdilər ki, o dağdan gəlsilər aşağıya, bəlkə su aparsılar uşaqları ki, 20-sini də orada kirbaran elədi. Bu Daişdir ki, Əraqda rəftar eləyir və dürüst bu rəftarı Cumhuriyyə İslami İranda eləyibdir və eləyir ələn. Mən bir dənə məsələni Mohsin istəyirəm burada deyim və o da budur ki, Cumhuriyyə İslami ələn göyü Daiş gəlibdir bu cür cinayət eləyir, öz cinayətlərini İranda sədiddər eləyib. Bir gün İranda bir dənə nə ana ilə uşağını baham edam elədilər. Bu Daişi İrandır. Ona xatir ittifaqa mən fikir edirəm ki, biz dünyada göyük sərisi da eləyək. Biz görək tamamı bəşəriyyətə varaq xiyabana, tahamı disilə ki, Daişi İran, Daişi Afganistan, nəmdən Daişi Əraq, hamıya biz cavab veririk bəşəriyyət, suri və cavab verir bunlara. Və mən fikir edirəm, təfavuti yoxlardır. Əgər təfavut var, o səhnələrdə, o cübhələrdəki mübarizə eləmişik, məcbur olubla gedələ əqabın üçün eləyələ. Və gəlinə, Xumeyni rəhbəri Əl-Bəğdadidir ki, rəhbəri Daişlərlə Əraqda. Dəqiqən, Mina,
zahirən dünya çox qaranlıqdır vaqən. Adam Daişin cinayətlərini görür, çoxlarına insan baxa bilmir, mütləqən əslində gedib baxa bilmir o videolara. Vəli xob eşidirik hər yerdən nələr görürlər, nə işlər görürlər. Qaranlıqdır. Elə bil dünya qaranlıqdır. Elə bil ümid yoxdur. Elə bil bu cür kəsafətlər, bu cür cinayətkarlar, bu vaqən adam adı məlumdur bunlar kimlərdilər və məlumdur bunların dalında Ərəbistanın şeyxi, hətta Amerika gözün döndərdi o tərəfə. Daiş neçə həftədə insanların başını kəsir. Hətta Qərb, Amerika bunların hamısının biləxərə siyasətlərinin nəticəsində ki, o məntəqədə qudrətlərin bir-birinin müqabilində səhli ilə təsbit eləyələ mühüm dər nə qədər insan ölür, mühüm dər arvatları bərdə kimin satılla, bunların hamısı ittifak üçün gözümüzün qabağında mina. Ümid hardadır vaqən? Bunların müqabilində, bu vəziyyətin müqabilində ümid vardır, yol vardır, neynə məhkərək? Vaqən o dünya ki, bunların müqabilində gərək dayana bilə və dayana o dünyadan biyazdır. Mən fikirəm, məsələ budur ki, tamamı dövlətlər, Amerika, tamamı qərb dövlətləri və onlar özləri, indi də hər yerdə deyirlər ki, özləri bu cümbəşi İslamını düzəltdilər, bərənki çəplə, bərənki azadi xahilə, bərənki haqqı mərdumla müqabilə eləyələr. Bu bir vəziyyət idi ki, bu neyrular ki, ələn dünya onların əlindədir bu vəziyyəti icad edirlər. Yəni, Daiş bir dənə mordabda rüşd elədi. Canivər kimin zirzəmindən, misal, o filmi Harry Potter'ı hər kəs görübdür. Bir iddə canivər, misal, gəlirlər divarlardan, dər o divardan gəlirlər və heç sadı rəsmiyyətə tapbilə. Təmam, fəqat xuşunət, fəqat cinayət, fəqat koşdar, fəqat bir şərmi biz görürük. Bu vəziyyəti ki, dünyanı düzəldiblər. Həm olar ki, qarbdə hükumətə ilə böyük bir demokrasi, həm bular ki, bu unvanı cümbəşi İslami təmami cinayətlərə əl vurirlər. İttifaqan mən fikirəm, həmişə bəşəriyyət bu cür rüşd eləyibdir ki, müqabili təmami bu nirlərdə dürübdür və axərin müqavimət eləyib və axərin sözü danışıb. Mən fikirəm, ələn bir dəfə də görək eylam olsun, çünki vaqan dünya ya görək gedə bu tərəfə ki, sosializm icad olar, ya bərbəriyyət vəhşi gəlir. Bu ittifaqiyyət gələn bizim müqabilimizdə düşübdür. Həmişə deyiblə, kommunistlər gələcəklə xərab eləyələk, kommunistlər gələcəklə hər arvatlardan baxam, bilmirəm, umumi eləm eləyələr, rabitələri, ya hər şey çox təbliğat olubdur bizim əleyhimizə. Vəli, mən fikirəm, bir dəfə dünya nişan verir ki, əgər sistem əvəz olmasa, əgər insaniyyət müsəllət olmasa bu vəziyyət idi ki, bunlar düzəldiblər. Müstəqimən dövləti Amerika müştərəkdir bu vəziyyəti ki, əlan Ərafda xalq onlarla müvacih olublar. Bənabəri, mən fikirəm, istifaqat hətmən görək biz çox etimadla və çox sərusida ilə eləm eləyək bu vəziyyət qeyri-insanidir hətmən. Əgər umidi var, bəşəriyyətdədir. Əgər umid var, xalqdədir. Əgər umid var, mərdumi ki, hər gün müvalibəli ilə, hər gün azadi xahini nimayişləri ilə, mərdumi ki, hər gün ayrı cür kişi, ayrı cür əməli ilə, ayrı cür xərhəngləri var. Ona xadır, mən fikirəm, hətmən görək mübarizə eləyək, müqavimət eləyək, xiyabana gedək, sazman verək mübarizələri və bir dəfə də eylam eləyək ki, vaqən kişi, arvat, baxan bərabər bilər. Təmam mərdum həqləri var, sözlərin zənişələ, azadi xahi həqləridir və həqləridir ki, bu dünyada behtər zündə yanlar eləyələr. Mina, xob, İranda hükumət İslamının müqabilində mübarizə vardır, mübarizə eləyirik, yəni həm İranın içində, həm xaricdə, öbür məmləkətlərdə, yəni bir ləhzə qət olmayıb və ora qədər ki, biləxərə arvatların mübarizəsinə, qızların mübarizəsinə məlbutdir, vaqən cana gətiriblə hükumət İslamını. Ələn Daişin də müqabilində, beqolisən, yəni Xumeyninin növçələrinin, vaqən növçələri demək olar, Xumeyni kamilən düzləyəsən Daişin, qaididir, qaşın rəhbəridir. Müqabilində mübarizə gəri olar, roşəndir. Əraqda caməni viran eləyiblə, Əraqda mümkün mübarizə çətin ola, qətən mübarizə var, çətin ola. Bizlər mübarizə eləyirik, sən özün müşəxəsən, möhkəm bu Daişin müqabilində dayanmaq üçün təzahürat, etiraz, həmin bu kəmpeyn ki, başlanıblar, hamısı əncam verir. Sən axərin bar kolunda Daişin müqabilində bir təzahürat var, suxənranlıq elədin. Mən otağı fərmandan, səhərdən istəyirəm, bu suxənranlığı ələn sənin
bəhsindən sonra görsə də, bu Almanı dilindədir. Xob, mən özüm də mütəvəccüh olmuram, Zirnevsimiz mütəssifana yoxdur. Mən istəyirəm, Qəbləzin ki, səhərmini görsə də, o suxənranlığın xülasəsini burada deyəsən. Bəli, bu suxənranı istifadən təzahürat və köründə Daişin cinayətlərinin moridində. Mən vaqan 5 dəqiqə şahit kəmtək suxənranı eləmişəm, vəli bu suxənranı top, məsəl top səhv verdi Almanda. Yəni, vəqti siz buna baxırız, 500 bar təxş oldu və mən vaqan 300 dənə namə Almanilərdən aldım ya qeyri Almanilərdən bu suxənranın moridində. Hamı demişdilər ki, biz siyaset mədarları ehtiyacımız var ki, ucuz danışalım. Almanilər namə yazmışdılar, Angela Merkel'ə demişdilər, bu xanımdan örgəşki nəcud təhlil edir və nəcud cevap verir bu məsələyə. Bəhərhal, mən çox danışmıram, əməli bəhərhal bu suxənranın çox təsiri var idi xoşbəxtlərinə. Mən orada dedim ki, mən İrandan gəlmişəm və məsələn, neçəndi ki, Almanda zindəyanlıq yaram, təbən bu zəbanı Almani idi bu suxənrani. Dedim, vəli biz Daişə İranı tanıyırıq, biz 35 ildir bunları görmüşük. Bu quruhay İslami, bu sardmanhay İslami, bu hükumətlər hər yerdə bir dənə kət, bir dənə şəhər, ya bir dənə keçvəri vəxti versin bunların əlinə, arvatlar dər vəhləyə əvvəl tamamən haqlarını əldən verərlər. Və bəd olar ki, ayrı məhzəblərə mütəqəddilər, məsihilər, həmuncaq ki, ələn görürük, adamları ki, ayrı dinləri var, ayrı etiqatları var və adamları ki, əslən dinə etiqatları yoxdur, tamamı bu adamlar tamamı haqlarını əldən verərlər. İdamətində dedim ki, biz vəli bu Daişi İranla mübarizə eləmişik, mən sizə deyirəm, orada çox neçə min nəfər adam durmuşdurlar bu təzahüratda, dedim ki, qorxmayın bunlardan. Mühim məsələ budur ki, vəhşət eləməyin bunlardan. Biz bunları İranda bağın surağa aparmışıq. Daişi İran bizdən qorxuyor, biz arvatlardan. Qorxmayın siz. Gezin, xiyabanda etiraz eləyin, vəhşəti gecəd elə bahis olmasa ki, biz qorxaq bunlardan. Sonra intiqad elədim dövləti Almandan. Dedim, bu dövlət görək vazif danışa, görək deyə ki, nə deyir bu İslamilərin moridində və bu rabitəyi ki, var sazman İslamilərlə qət eləsi. Və bəd axıda da dedim ki, biz gəlmişik burada İranilər ki, xalqdan difa eləyək, Əraq xalqından ya Suriyə xalqından və biz görək hamı baxan dəst-dərbəstən əl verək bir-birinə və etiraz eləyək mübarizə. Tərimət çəkidik bu suxənrani bu idi. Bəli, bəhərhal, o midvarəm ki, bəli, bəhərdən yəni sürpizmə. Çox sağ ol, Mina, dəhərcə. Mən istədim bunu deyəsən, bəhərən ki, bu suxənranlığı istiqbaldan bəllidir. Orada deyəsən, neçə min nəfər var idi, teydat çox idi. Sənin söhbətində bilək hər cümlədə bunlar istiqbal edirlər. Məlumdur ki, o cəmiyyət ki, orada yığışıbdır Almanda, o cəmiyyət kamilən bilir ki, xətər nə mənədir, kamilən nifrət var bunlardan, kamilən ehsas edir ki, bunların müqabilində dayanaq gələ. Əlan, mən sənin sözlərimi istədim, xülasə ədəqəl eşidək ki, bu qısa, çox güdə suxənranlığı mən pəxş edirəm. Dərhə sürət zeminin ki, mərdum istiqbal edir, görürlər ki, söhbət roşəndir bunların müqabilində, ədəqəl bir təsvirlər olsunlar. Mina, hədi çox sağ ol bərnamiyə gəldin dərəsələt. Mən hətmən bu 27 septembr kəmpeyn qoyulubdur. Bunun burdində səy eləyəcəyəm. Hər bərnamədə yadavər eləyəm, günün eylam eləyəm və əgər lazım oldu sənlə danışam ki, bu kəmpeyni, ki bir dənə həyati, bir dənə mühüm hərəkət, bu cənavarların müqabilindədir vaqən, bu Beqoğlu sən o filmi görsün, görsələ insanlar bilərlə, bu elə bil yerin altından, murtabdan canəvər çıxır eşiyə, bunların müqabilində gərək dayanaq və qətən biz İranın solları, İranın çəpləri, İranın azadixahları qətən bu səfin səyirləyəcək qabağında olaq. Sağ olasan, Mina Hədi. Çox məmnun, sağ olun. Bəli, Mina Hədi ilə danışırdıq. Daişin, İslamilərin, Niruhay İslaminin cinayətləri arvatların müqabilində, Niruhay İslami zəntisizin müqabilində mən minadədən bunu soruşurdum ki, Daiş ələn hamı görür nə işlər görür, hamı görür Daişin rəftarı tamam insanlarla fərq eləməz və müşəxəsən burada arvatların nə mənədir? Yəni Daiş İslami kamilən görsədir ki, İslamın rəftarı insanla və arvadına nə mənədir? Bunu görsədir ki, bir dənə İslami niru,
Bir dənə İslami cərəyan hər yerdə imkan olsa nələr cəmiyyətin başına gətirər, məxsən nələr arvadların başına gətirər. Mən Minadan məxsən bunu soruşdum ki, hökumət İslami ilə müqayisələ, hökumət İslam elan dövlətdir zahirən, cəmiyyət beynəlmələrdə rəsmiyyətə tanıyıblar. Bu hökumət İslami Daeşdən fərqi nədir? Minanın fəqat bir cümləsini mən istəyirəm təkrar eləyəm. Xomeyni Əl-Bəğdadinin rəhbəridir. Xomeyni Əl-Bəğdadinin mənim də nəzərimə kamilən demək olar Ayətullahıdır. Bunlar hamısı gərək Xomeyninin məktəbində, Xomeyninin şəriətində gərək dərs oxuyalar. Vaqən Daeşin adam öldürənləri gərək gedələr hökumət İslaminin vizarət ittilaiyyətindən, bazılarından, şikəncəgərlərindən öyrəşələr. Xomeyninin gərək fitvalarından öyrəşələr ki, nə cinayətin mənası nə mənadır. Bunlar hamısı birdilər. Xomeyni biraz qabaqdan başladı. Xomeyni bir dənə inqilabın üstündəki sərkub oldu, şikəst yedi o inqilab üstündə, iş üstünə gəldi. Və əgər Xomeyni, əgər hökumət İslami eləyənmədi, o iş, əvvəldə əlbəttə bu işləri gördü, əldə zindanlarda Daeş əlan elam eləyib, Bakirə qızları gərək xanavadələr mərif eləyir cihadilərə. Yəni İslamın lompənlərinə, İslamın çağukeşlərinə gərək mərif eləyələr Bakirə qızları. Hökumət İslami bu işi o zaman qanunla icra elədi. Zindanlarda əsirləri öldürdü və o qızlar ki, Bakirə idilər, cavandılar, bunları təcavüz elədi, tabi heç də getməyələr. Hökumət İslami o Daişin gördüyü cinayətləri uzun zaman bundan qabaq İranda zindanlarda qanun adına emal elədi. Hökumət İslami Daişdir, nə fəqət Daiş, bəlkə dövləti Daiş idi. Və əgər hökumət İslamı eləyənmədi idamə verə, əgər hökumət İslamı eləyənmədi o cinayətlər ki, Daeş ələn Əraqda mürkəçib olur, İranda idamə verə, əgər eləyənmədi piyadırovları ayıra, arvatları bir piyadırova çəkə və kişilər o biri piyadırova, əgər eləyənmədi otobusları ayıra, əgər hökumət İslamı eləyənmədi danışqalarda, mədrəsələrdə pərdə çəkə klasda insanların ortasına, qızlarla, oğlanların ortasına, əgər hökumət İslami eləyənmədi İranda o işləri ki, Taliban Əfqanistanda arvadların başına gətirirdi, gətirə tamamən buna görədir ki, Mina hədi 2000 insanlar, arvadlar mübarizə elədilər. Milyonlar arvad mübarizə elədilər, müqabilə elədilər. İcazə vermədilər hökumət İslami, şəriətin qanunun o cür ki, ürək istəyir, o cür ki, ayətullahlar istəyirdilər. O cür piyada eləyə. Mələn bu bərnamədə filmləri görsədəcəyik ki, 30 neçə il hökumət İslaminin hökumətindən sonra görün cəvan qızlar o mallarını nə cür məskərə eləyə xiyabanda. 30 neçə il keçibdir. Cürbəcür hökumət İslaminin daru dəstəsi vardı. Cürbəcür adlarla xiyabanlarda gəşt verirlər ta arvadları, qızları sərkub eləyələr. Vəli Batəma bunların müqabilində qızlar, cəvan qızlar, mədrəsə qızları görün malları nə cür məskərə edirlər. Daha sürətlə əgər şərait fəraham olsa, ən müşkülümüz qabağa gəlməsə bunları görsədəcəyik hamısını. Mən istəyirəm, bəli bunu təkid eləyəm. Təkid eləyəm ki, bugünkü bəhsimiz bizim tamam İslami iruların müqabilindədir. Tamam dünyada. Sizlər ki, oturubsuz bu bərnamiyə qulaqsınız, bu bərnamiyə baxsınız. Məxsusən onlar sözlər ki, cəvansız, onlar ki, biləxərə sinirləri mənlə həmnəsirlər, bunlar gözümüzlə görmüşük. Çox xanavadələrimiz biləxərə zindanlarda ömürlər keçibdir. Çoxlarımızın, çox yaxın dostlarımız, yaxın yoldaşlarımız, yaxın xanavadə üzvlərimiz edam olubdur bu hükumət İslaminin əli ilə. Bəli, onlar ki, cəvandılar, onlar ki, gözlərini açdılar, bir dənə hükumət İslamı gördülər. Bu həyulanı gördülər. Əvvəlin var ki, zindəqanlıqlara gözlərini açdılar camiyə. Bu həyulanı gördülər müqabillərində. Onlar tarixdən ətmən oxuyala gərək eşidələr. Onlar bizlərin dili ilə, rivayəti ilə gərək bilələr. Xumeyni, Xamineyi, Rəfsəncani. Bunlar camiyənin başına nələr gətirdilər və əlan eləyənmirlər. Sözlər istəyirəm deyəm, bunu istəyirəm deyəm. Sözlər İslamın, şəriətin, qanunun dövlət tərəfi ilə, qanun əli ilə
ehsas edibsiz ki, mənası arvatların zindiqanında nə mənədir? Bunun müqabilində sözlər dayanıbsız. Müqabilə edibsiz, mübarizə edibsiz mədrəsədə, danışqada, xiyavanda, iş yerində. 30 neçə ili hükumet İslamının ayetullahlarına ki istəyirlə Quranın, hədisin, sünnətin cürbəcür rivayətlərin arvatların müqabilində təbdil eləyələ Ruzmərə zindiqanlığın təcrübəsinə piyada eləyələ İranda və eləyə bilmədilər. Sizin mübarizəz qoymadı. Sizin etirazınız qoymadı. Məxsusən siz cavan qızlar və cavan oğlanların, məxsusən cavan qızların etirazı qoymadı. Və Allah hükumət İslami təsmimi bu dərdir ki, cami bu vəziyyətdə olur ki, elan əhsləri görsədək burada, mən istəyirəm otağa fərman bir sərə əhsləri mən burada hazırlamışıq görsədək. Əgər otağa fərman hazırdır bir sərə əhs görsədək, mən keçən həftələrdə, keçən aylarda yadınızda olsa bir dənə səhifəyə Facebook açıldı. Sadə bir səhifə açıldı. Bu səhifə istədi mərdümdən ki, əhsələrinizi hicabsız qoyun, yolluyun, bu səhifəyə Facebookda çap olsun. Bu səhifəyə Facebookda çap olsun. Az zaman səhmədi ki, bu səhifəyə İranda qəşəh diqqət edin. Cürbəcür yerlərdə qızlar, arvadlar, çadraların, çarşapların, hicabların attılar o tərəfə, əhsilərin göndərdilər Facebook'a və bilirdilər ki, bu əhsilər Facebook'da gələcək, hamı görəcək. Nə tənə dünyada, bəlkə İranda görəcəklər. Nə tənə İranda mərdum görəcək, bəlkə vəzarət ittilatın bazuları görəcəklər. Sərbazan-ı qomram-ı imam zaman bu əhsiləri görəcəklər. Əhsilərə alan baxısız, görürsüz əhsiləri. Dər eyni hal ki, hükumət İslami cürbəcür qanun yaradıbdır. Dər eyni hal ki, hükumət İslamın o başları hər yerdə o tərəfdə, bu tərəfdə gəzirlər ta qızları, hicabsız qızları tutalar, şallaq vıralar. Gördünüz nə istiqbalına müvacib oldu, nə qədər cavan qız, kullan arvad və cavan qızlar məxsusən əhslərin yolladılar, ta elam eləyələr, biz bu qəfəsdə qalmaq istəmirik, biz bu qəfəsi qəbul eləmirik. Biz bu hicabı qəbul eləmirik, hicab İslamın pərçəmidir, hicab hükumət İslamının pərçəmidir, hicab hükumət İslamının vəsiləsi caminin yarısını əzə öldürə, leh eləyə, ta onun tərəqinə tamam camini əzə öldürə. Bu əhsilər, sadə əhsilər nişan verir ki, cami müqavimət elədi hükumət İslamının müqabilində. Və bundan qorxmur ki, gedib sabahlarım əhsinin tərəqinə gedələr, məsələn, ot götürələ, aparala zindana. Bundan qorxmur cami. Və bu bir nəfər dərdi, iki nəfər dərdi, 10 nəfər dərdi, yüzlər və minlər nəfər bu işi gördülər. Bu insanlar ki, bu əhsləri yolladılar o Facebook'a, ki, zahirən adı azadi yavaş ki, yəni yavaş etiraz edirik. Yəni, bu adı, biləxərə, sembolik bu adıdır. Görün, məsələn, yavaş etiraz ki, bu cürdür. Mərdum, əgər o zaman ki, ələni xiyavanlarda, təzahüratlarda bu ehsasların, bu ruhiyyələrin hicabın müqabilində görsədəcəklər, nə cür çıxacaqlı xiyavanlara və nə eləyəcəklər? Tamam İranın xiyavanları hicablar və məqnələr və çadralar ota çəkiləcək. Bu müqabilənin, bu mübarizənin, bu müqavimətin, bu təlaşın müqabilində hükumət İslamı eləmədi o şeylər ki, qanunlarında yazıldı, hətta qanun əsasında yazıldı, rəsmən qanuna təbdil oldu, bunları İranda piyadə eləyə. Hükumət İslami o zaman ki, arvadların müqabilində hərəkətin başladı, forən bunu təbdil elədi qanun əsasıya. Qanun əsasının 115-ci maddəsinə görə fəqat kişilər eləyə bilər o camiədən dövləti məqamlara yetirərlər. Bu rəsmən təbiz idi, hükumət İslamı başladı bundan. Rəsmən caminin müqabilində təbizi qanun əsasıya təbdil elədi. Vəxti bir camiyə baxırsan, qanun əsasında bu yazılıbdır, bəllidir o camiədə. O hükumət əgər əlindən gəlsə, mərdumun başına nə gətirər? Əgər əlindən gəlsə, qızların başına nə gətirər? Hükumət İslamı qanun əsasında rəsmən elam elədi. 11.05
1105 maddəsində rəsmən elam elədi ki, kişi xanavadənin mütləq rəisidir. Şurayı Nigahban rəsmən elam elədi, arvad kişisiz eləyənməz gedə eşiyə xiyavana çıxa, küçüyə çıxa. Həmin o iş Taliban Afqanistanda bir dövrə eləyə bildi, piyada eləyə. Həmin o işlər ki, alan Daiş Əraqda əmələn elam eləyib və əmələn piyada eləyir. İranda bunlar qanun əsasıya təbdil elədilər, vəli eləyənmədilər camiənin qanununa təbdil eləyələr, eləyənmədilər camiədə piyada eləyələr. Və mən istəyirəm burada deyəm ki, həmişə bu sual var ki, bu vaqən İslamilərin bu qədər arvadlarla ziddiyyəti, bu qədər arvadların həqqin lehələmək hardan gəlir? Bunların ideolojilərindən gəlir, bunların məsələn fəqət əfkari məzhəbisindən, xurafatlarından gəlir. Hardan çıxır bu? Quranın bəxatırı ayələri və surələridir fəqət. Ya sünnət-i Peyğəmbər, ya biləxərə hədis, ayətullahların fitvalarıdır fəqət. Bu dərəcə arvadların müqabilində cinayətkarlıq hardan çıxır vaqən? Roşəndir bunun cavabında, bir bəxşi roşəndir, İslamdandır, şəriətdəndir. Şəriət, şərmi yoxdur bunu eylam eləyə arvadlar kişilərlə bərabər dəyər. Şəriətin şərmi yoxdur bunu eylam eləyə ki, arvadlar kişilərin məzrəsidir. Bunlar bunu vəqahətlə ələnən eylam eləyirlər. Şəriətin bundan şərmi yoxdur. Şəriətin şərmi yoxdur bunu eylam eləyə ki, əgər bir kişi şəhadət verə, məsələn, arvadı biri ilə rabitəsi vardır, eləyə bilər öldürə, qanun özü icra piyada eləyə orada o ləhzə. Bunların şərmi yoxdur, eylam eləyələr, arvadın diyəsi yarım bərabər kişidir. Bunlar bunu rəsmən eylam eləyirlər. Bunların hamısı şəriətdə, bunların hamısı Quranda, bunların hamısı şəriəti, İslamidə vardır, bunu roşan eylam eləyirlər. Amma fəqət bəhslər, bunu roşan eylam eləyirlər. Vəli, aya inqilabdan qabaq, ayətullah yox idi İranda, malla yox idi, hozi elmiyə yox idi. Var idi. Vəli, niyə bunları piyada eləyənmirdilər? Bunları hətta ələnən bu surətdə deyənmirdilər o zaman. Bələn ki, cami bunların müqabilində idi. Bələn ki, bunların əllərində dövlət, hükumət, tamam o caminin imkanatı yox idi. Vəli, vəxti dövlət aldılar əllərinə, vəxti hükumət aldılar əllərinə, bu şəriəti, qanun əsasiyyə təbdil edə və qanun əsasiyyə təbdil edəndən sonra da bu şəriət neyin edilər? Piyad elədilər camiədə. Vəli niyə piyad elədilər? Nə fəqət bu xatirə ki, vaqən Quran bunlardan bunu istəyir, bu surə, bu ayə bunu istəyir. Nə fəqət buna xatirə? Bunun bir dənə siyasi dəlili vardır, mən istəyirəm bunu diqqətlə deyəm, bu mühümdür. Siyasi dəlili vardır ki, Mina Əhədi işarə elədi söhbətlərində. Hükumət İslami qatiyyətlə istəyirdi bu şəriətin arvadların müqabilində zənsifizliyin bir istilah camiədə piyada eləyə bi xatiri bu ki bu şəriətin arvadların müqabilində piyada eləməyi arvadların həqqin lehələmə arvadları ayaq altında əzmə arvadları çadrı altında aparmaq arvadları qəfəsə salmaq o qədər ki hükumət İslamı eləyə bilərdi bu murtdə piruz ola müvəffəq ola Həmin qədər camiədə irab yarada bilərdi, camiədə qorxu yarada bilərdi, camiəni təslimə vadar eləyə bilərdi özünün müqabilində və buna görə bu cəmbə, siyasi cəmbəsi çox mühüm idi. Hükumət İslami siyasi lahazdan mühüm idi arvadları əzə, arvadları leh eləyə və buna görə Xumeyni bu böyük cinayətkar, Qərnin böyük cinayətkarı, Qərnin böyük təbəhkarı vaqən demək olar. Bunu fitvalarında, suxərinanlıqlarında, söhbətlərində rəsmən elam elədi. Rəsmən bunları danışdı, rəsmən elam elədi və hicabi
bu unvanı icbari o camiyədə elam elədi və biləxirə o başların, çağ keçlərin yolladılar, ta piyada eləyələrlər. Və çox calibdir. Fəqət bu İran dəyir. Bu fəqət İran dəyir, İranda dəyir ki, İslamlar hər yerdə əlləri açıq olur, hər yerdə imkanlar olur. Həmin o işləri görürlər ki, hükumət İslamı İranda gördü, Taliban Əfqanistanda gördü, Sudanda bir zaman İslamlar görürdülər. Hər yerdə bunların əlləri açıqdır. Bu işi, bu vəziyyəti camiədə piyada edirlər. Neyceriyyədə İslamlar hükumətdə dəyirlər. Vəli Neyceriyyədə Daişin yol həmkarları, həmkişləri, Neyceriyyədə Xümeyninin daru dəstələri demək olar, Neyceriyyədə Talibanın həmkişləri adı Boko Haramdır. Yəni, hər şey ki, qərbidir, o haramdır. Boko Haram insanların gözlərinin qabağında 300 dənə qızı mədrəsədən oğurladı və bu 300 dənə qızı forən şəhərdən çıxatdı. Ələn əsridir Boko Haramın. Əhsələn burada vardı, əhsin otaq fərman görsəsin. Boko Haram bu qızları ki, ələn siz əhsin görürsünüz. 300 nəfər qızdır bu. 21-ci qərnidir. Demokrasiların müqabilində o hökumətlər ki, eyləm elə insanların haqqı bunlara mühümmidir. Və vaqən bu hökumətlər bəlli olubdur özləri Hillary Clinton bu həftə müsahibə elədi və müsahibəsində kitab yazıbdı kitabında. Bunu rəsmən və agahanə və roşan dedi ki, biz özümüz bu canavarları yaratdıq. 300 dənə qızı bu cür elədi, bu cür tutdu və apardı. Və elə bəlli dərslər demişlər, nə mənədi bu qızların, hardadılar? Neyceriyyənin hükuməti ki, bir dənə hükumətdir, əlindən quya bir şey gəlmir. Fransa gedir ora kömək eləyə, əllərindən bir şey gəlmir. Bələn ki, bunun üstündə danışacaq, bunların hamısının dallarında dövlətlər vardı. Milyardlar pul qoyublar bunların dalında. Bunları mücəhəz eləyiblər, Daiş kimin modernitərin əsləhələrə mücəhəz eləyiblər. Ona görə bu qaram eləyə bilir, bir dövlətin gözünün qabağında 300 dənə qızı mədrəsindən uğurluya apara. Ya Pakistanda ənan otağı fərman o qızın, o cəvan qızın əhsin qoysun. Pakistanda bu müsəlləh terörist, İslami teröristlər bir dənə cəvan qıza, 13-14 yaşında qıza, 14 yaşında qıza, fikirəm 14 yaşıydı o zaman, yaşayad az 12 yaşında qıza, Məlalizay adında, rəhm eləmir bu qızı istəyir öldürə, çünki qızın cürmü budur ki, sadəlikcə deyir, mənim haqqım var təhsil eləyən. Mənim haqqım var mədrəsəyə gedən, mənim haqqım var mədrəsə, qələmim ola, kağızım ola, savadım ola. İslamilərin, niruha İslamının gözündə qız gərək, qızın gərək savadı olmaya. Dəqiqən o İslamilər də hükumət İslamı kimin, dəqiqən bu ruhiyyə ilə, bu ideoloji ilə, bu əqidə ilə ki, gərək qızları, arvatları sərqub eləyə, bu bəlanı o qızın başına gətirdilər ki, sadəcə deyirdi, qızların haqqı var, təhsil eləyələr. Qızlar gərək mədrəsəyə gedə bilərlər. Və ayrı şəhərlərdə, ayrı keşvərlərdə, hər yerdə İslamilərin əlləri hər yerdə açıq olubdur. O qədər ki, əllərindən gələ bilir, əlbəttə təcavüzlərin, arvatların müqabilində genişləndiriblə, vəsi eləyiblə, oradakı əllərindən gəlməyib, məsqərə işləri görürlər. Oradakı əllərindən, məsələn, Türkiyə kimin gəlmir, Türkiyədə, əgər yadınızda olsa, Bülent Arınç, Tayyip Erdoğan'ın mavinidir. Türkiyədə Daiş kimin eləyəmirlər bu işləri görələr. Taliban gətirdiyi bəlaları arvatların başına gətirə bilmirlər. Türkiyədə belə xərə bir sekular hükumət vardı. Camiə sekulardı əsasən deyə bilirlər. Hükuməti İslamidir. Bəli, o hükuməti İslam hükuməti İranda gəldi iş üstünə. Bir dənə inqilabın vaqəm
üstüne konsept ile geldiler, üstüne, o üstüne gelmeyipti. Sade eləyən bilməz Türkiye'nin cemaatin əqəbnişini ya vadar eləyə. Amma məsələ işləri çoxdur. Məsələn, bu Mavini rəis umur bir dana camiədə, bir dana məmləkətdə ki 40-50 milyon insan yaşayır. Arvatların gülməyi mələ anda qədəğən gərək ola. Bu ne eləm elədi? Məmnu gərək. Arvatlar gülə bilməzlər xiyavanlarda, kütələrdə. Və gördünüz ki, az zamanda Türkiyənin qızları neyin edilir bunun qabilində? Təzahürat xəndə yola saldılar. Bunu yola saldılar. Daha sonra otaq fərman mən elan deyir ki, filmləri görsədə bilmirik bir hər dəlil. Mütəəssifən bu filmləri görsədə bilmirik. Dərhal surat əhslərlə səyləri bu əhsləri nişan verə zimli bərnamə. Və dərhal surat bu əhslər özü təsvir verir vaqən. Nələr bu iş, bunlar görürlər, nə işlər görürlər. Vəli zimli bir təsvir, mən sizdən fəqat dərxasım budur ki, bərnamədə qoşulun, söhbət edin, danışın. Bilirəm, keçən həftələrdə biraz bərnamımızın müşkülü vardı və ehtimalən bir həftə məxsusən təlaş edəniz, tutasız telefon və tuta bilmədiniz. Bunu kamilən xatirimdədir ki, üzr istəyirəm. Vəli dərhal surat təlaş edin, əgər telefonlar açıqdır. Vəsl ola bilsiniz, vəsl olun və danışın bu müddədə. Mən otaq fərmandan istəyirəm bir dənə müzik qoya, bir müzikə qulaq asaq, baxaq və müzikdən sonra bəhsimizi bərnamımıza idamə verək. Fəqat bunu istəyirəm deyəm ki, məsələn, Daiş İranla müqayisə edirdi, Hükumət İslami ilə müqayisə edirdi ki, vaqəm bunların fərqi yoxdur bir-birə ilə. Mən bunu cürətlə deyə bilirəm ki, Daiş Hükumət İslaminin məktəbində gərək dərs oxuya. Daiş orada nikah, cəhad-ı nikah eləm eləyibdi ki, arvatlar məcburdurlar gedirlər orada özlərin mərifə ilə Hükumət İslami bu işi zindanlarda zorla, əsləhə ilə və əsrlərlə elədi. O cür ki, bəllidir, otaq fərman muzik qoyubdu, ona qulaq asaq, sonra bərnamımızı davam edək. Ben nerede yanlış yaptım, seviyorsundur sandım. Bir damla sevgi için sana yalvardım, yakardım. Yanlış yaptım, seviyorsundur sandım. Bir damla sevgi için sana yalvardım, yakardım. Olmadı. Bitti, bir anda tükendi. Sonunda yoruldum. Bitiyormuş sevgiler. Ah, aldandım. Olmaz biliyorum artık. Sevemezsin eskisi gibi yine. Geçen her günümde kahrolma harcandı. Çağırsam geri gelir mi? Biten her şey eskisi gibi yaşanır mı? Ben nerede yanlış yaptım? Seviyorsundur sandım. Bir damla sevgi için sana yalvardım, yakardım. Aa, yanlış yaptım, seviyorsundur sandım. Bir damla sevgi için sana yalvardım, yakardım. Olmadı. Ben nerede yanlış yaptım?
seviyorsundur sandım bir damla. Aziz tamaşatçılar, bernamımıza idamı veririk. Bernamımız Aleyhe Niruhay Zensediz İslam'ıdır. Bura kadar ben Mina adıyla söhbət elədim. Bu mövzulara baxdıq ki, biləxərə bu İslamlar her yerdə əllərini uzadırlar. Əvvəlin mövzu bunlara arvatların həqqidir. Her yerdə imkanları vardı, əlbəttə. Ve dereceyi ki, imkanları çoxdur. Səylili arvatların həqqin o kadar ki, eləyə bilərlər, artıq paymal eləyələr. Orada ki, imkanları var Daiş kimin arvatları tutub, hətta Bərdə adında bazarlarda satırlar. Orada ki, imkanları vardı Hükumət İslami kimin arvatları İranda kızları, hətta zindanlarda təcavüz elədilər. Orada ki, imkanları vardı biləxərət, əsləhə ilə, pulundan, zorundan və əlbəttə cinayətkarlıqdakı bunların anındadır kamilən mahiyyətlərindədir. Boko Haram kimin 300 dənə qızı oğurlayırlar və aparırlar, bəlli dər başlarına nə bəlalar gətirirlər. Bu, İslamın hükuməti, bu İslami cərəyanlardırlar. Bu şəriyyətin qanunu və oradakı o nirular, əlləri, qolları açılır camiyə və şəriyyət piyad edirlər, caminin sərnəvişdidir. Her yerde İslami nirların imkanı ola, her yerde İslami nirlar məxsusən dövlət təriqi ilə eləyə bilərlər. Orada caməni bu vəzə çəkəcəklər ki, Daiş Əraqda ilə çəkir. Cümhuriyyət İslami İranda məxsusən əvvəl minci dəhədə 10 ildə eləyə bildi, piyad eləyə. Ya Taliban o zaman ki, orada biləxərə imkanı var idi. Vəli bunların müqabilində mübarizə olubdu, müqavimət olubdu. Hətta tamam dünyada bir gün yoxdur ki, İslamilərin
bu hərəkətlərinin müqabilində cəmə dayanmayıbdı, mərdum dayanmayıbdı, mərdum mübarizə eləməyibdi. Mina hədi söhbətlərində dedi ki, o suxərinlanlığındakı kolunda alman dilində mətrək eləyir, dedi ki, qorxmayın. Bunların müqabilində gərək qorxmayasınız, dayanın bunların müqabilində. O işlər ki, biz İranda gördük, o cür ki, biz İranda bunların müqabilində dayandıq. İranda hükumət İslamının müqabilində dayandılar və nəticəsini alan görürük. Hükumət İslamı sərnığın olmayıbdır, amma hükumət İslamı eləyənmir Taliban görən işləri İranda görə. Hükumət İslamı eləyənmir Daesh görən işləri eynən İranda görə, əlan eləyənmir. Hər yerdə əlinə edam eləyir, belə edamı qaçaqçı adına edam eləyir. Qaçaqçı adına edam eləyir ta Besla özünün işin, bu cinayətin məşru cilvələndirə. Qabili qəbul eləyə. Bəli, hükumət İslamı da o zaman ki hükumətə yetişdi, o 10 ildə o işləri gördü. Bu işləri görəmir, çox roşəndir, görəmir. Çün İranda müqamət oldu, İranda mübarizə oldu. İranda qabaqlarını aldıq bunların. Vaqən camə, məxsusən cavan nəsl sədd qoydu hükumət İslamının şəriyyətinin müqabilində. Tamam dünyada bu iş görmək olar. Və tamam dünyada bu işləri görürlər. Tunisdə inqilab oldu. İnqilabdan sonra az zaman Ən-Nəhzə adında İxvanul Müslümin Besla qardaşı gəldi iş üstünə, hükumətə yetişdi. İslamlər təzdən meydan götürdülər, meydan aldılar. Və bu İslamlərin müqabilində mərdum dayandı. Vəxti bir dənə çəpgəra rəhbərlərdən birini edam elədilər. Yüzlər min insan çıxdılar xiyavanlarda və xiyavanlarda bu hükumətin, bu İslamlərin rəsmən İslamləri bu unvanı terörist, rəsmən İslamləri bu unvanı onlar ki, terör ediblər, qabağında dayandırlar, şuar verdilər, təzahürat elədilər Tunisdə. Tunisdə bir cavan qız, 20 yaşında bir qız gəldi, özünün lüt əhsin qoydu, tamam internetdə, tamam dünya görə və eylam elə ki, mən hükumət İslamının dediyi sözləri, İslamların dediyi sözlərini qəbul eləmirəm. Mənim canım, bədənim özümündür. Heç ayətullahın, heç mallanın, heç İslamının, heç fitva verənin haqqı yoxdur mənim zindəqanımın uğrunda dəxalət eləyə. Tamam dünyada İslamların müqabilində mübarizə var, müqavimət var. Vaxtı Səlmay, vaxtı bu qızı, bu cavan qızı, Səlmizay, bunu Taliban terör elədi və xoşbəxtana bu qız, cavan qız qutardı, biləxər ölmədi. Qaldı ta bu kəsafətlərlə mübarizə eləyə. Qaldı ta bu onları bir dənə cavan qız bu cinayətkarların müqabilində o səhvdə möhkəm mübarizəsini qabağa apara. Bu vaqəm mənə, bizlərə maye xoşalıdır. Vaxtı bu ittifaq düşdü, tamam dünyada mərdum çıxdılar xiyavanlara və etiraz elədilər, mübarizə elədilər. Etirazları ilə görsətdilər ki, nə qədər mütənəffirdilər İslamlərdən, nə qədər mütənəffirdilər İslami nirulardan. Bu tamam dünyada olan hamı bilir, mahiyyətlərin görüblər, Xumeyni görsədibdi, Malla Ömər görsədibdi, Boko Haramın o cinayətkar, o dəli rəhbəri görsədibdi ki, vaxtı görürsünüz, danışır televizyonda, bunlar film görsədirlər tamam dünyada. Bəllidir ki, bu dənə məcnundur vaqən, bir dənə İslami məcnundur bu. Boko Haramı rəhbərliyə eləyir. Ya Əl-Bəqdadi elan ki, özün xəlifə elam eləyibdi, bunlar hamısı məcanin İslamidirlər, bunlar Malikulya İslamidirlər hamısı. Bəli, bunların qabağında müqavimət olubdur, mübarizə olubdur. Bu mübarizəni gərək idamə verə, gərək davam verə, gərək qoymayaq camədən ümid qət ola. Və bu ümidi həddəqəl görürük İranda, məxsusən cavan nəsil yaratdı və qabağa da aparır. Biz bu unvanı İranda olan insanlar, İranda anada olan insanlar, bu unvanı insanlar ki, İranda eləyə bildik caməni təğir verək. Vaqən bu dünyanın müqabilindəki daişlər yaradıblar, böyük bir dənə vəzifə boynumuzdadır, uzun bir vəzifə boynumuzdadır. Kanal Cədir, buyurun söhbət eləyin. Alo, salam aleykum. Salam ərz eləyirəm, buyurun söhbət eləyin, lütfən, ələn xəddəsiz. Bağay İbrahim kardeşim. Bəli, buyurun söhbət eləyin.
Bəli, odur ki, bəllidir. Hükumət İslamının o başları elan narahat olublar. Bəllidir, niyə narahat olublar? Bence bunlar, dediğimiz kimi, bunların rəhbəri Xumeyni Daişin rəhbəriydi. Dediğimiz kimi, tamam dünyanın, tamam İslamiləri vaqan gələk gedərlər Xumeyninin fitvalarını oxuyarlar, Xumeyninin məktəbində təhsil eləyərlər, örgəşələr. Cumhuri İslaminin gərək qanunlarından öyrəşələ arvadı nəcür əzmək olar. Dərəsələm, bunu istəyirəm, deyəm ki, İran nöqtə ümiddir. Əgər İranda İslamilər eləyə bildilər, əvvəlinbar hükuməti yetişələr və əvvəlinbar İslami şəriəti qanuna təbdil eləyələr, əgər İranda bir dövrə qudrətlərin təsbit eləmək üçün, qudrətlərin qabağı möhkəm eləmək üçün hər nə əllərindən gəldi arvadların başına gətirdilər. Bəli, həmin İranda, həmin Xumeyninin müqabilində, həmin əvvəl günlərdə arvadlar böyük etirazla başladılar. O filmi hətmən siz görübsünüz. O film ki, 57-də Bəhmən ayının inqilabının qiyamından sonra, yəni bir ay çəhmədi, neçə həftədən sonra, vəxti Xumeyninin fərmanı, Hükumət İslaminin fərmanları arvadların müqabilində, hicab burunda elam oldu, bəlli oldu. 2-3 həftə çəhmədi ki, arvadlar minlər insan çıxdılar xiyabanlarda, məxsusən Tehranda bir dənə böyük təzahürat yaratdılar. Şuarlar o təzahüratda nə şərqi, nə qərbi, insani. Nə şərqi, nə qərbi, azadi, rəhai. O filmdə görürsünüz ki, əsasən arvadlardırlar, çoxları da kişidirlər o filmdə. Tamam, o insanlar ki, biləxərə arvadların haqqını istəyirlər, bərabərliyini istəyirlər. Çıxdılar yavana və həmin əvvəl gün Xumeyninin üzünə tüpürdülər. Xumeyninin bu fərmanının vaqən üzünə tüpürdülər arvadlar və tamam insanlar, tamam azadixahlar bu işi gördülər. O film tarixdə səbt oldu. Həm şuarlarına görə, həm etirazına görə bir dənə irticanın müqabilində ki, istəyir caməni dalı gətərə, dalı çəkə. Şuarları çox calibdir. Nə şərqi, nə qərbi insani, nə şərqi, nə qərbi azadi, rəhai. Bu, o etirazın şuarı idi. O etirazı hükumət İslami silahla, zindanla, şikəncə ilə, sərkubla, biləxərə nəhayətən sərkub elədi. Bəli, o etirazı o məqtədə sərkub elədi. Hükumət İslami eləyənmədi. O camənin ümidin kəsə, o camənin əyağının altın boşalda, o camənin gözlərinin müqabilində bir dənə duvar çəkə, o camə heç yeri görməyə. O camənin ortası ilə ümidin ortasında bir divar çəkə və vaqan qət eləyə o camənin ümidin, o camənin arzularını öldürə bilmədi. Bir zaman sərkub elədi, bəli, arzularını öldürə bilmədi. Və bunu biz hangi zaman gördük ki, hükumət İslami tamam cinayətləri ilə vaqan eləyənmədi caməni kamilən sərkub eləyə, başın əzə eləyənmədi. Bunu 88-də gördük. 88-də hamımız alan şahidik. Çox zaman keçməyibdi. 4 il keçib ondan. 5 il keçibdi, 5-6 il keçibdi 88-dən. Və çoxları ya 88-in etirazında özlərinin dəxalətləri vardı, şirkətləri vardı. Çoxlar və qızlar və oğlanlar ki, alan oturublar, baxırlar. Özləri o bərnamədə vardı, özləri o etirazda vardılar. Özləri xiyavanlarda idilər. Bəsizlərlə mübarizə edirdilər, sipahla mübarizə edirdilər. Özləri olardılar ki, eləyə bildə məcbur elədilər bu bəsizləri, sipahları vaqən əqəbnişinliyə. Mühasirə elədilər, qabaqlarında durdular. Səngər bağladılar, qabaqlarında durdular. Çoxları bulardılar. Bunlar bilirlər ki, biz eləyə bildik, tamam dünya nöqtəyə ümid olaq. Kanal Zərdə buyurun, söhbət edin. Bərnamımız Niruha İslaminin müqabilində gərək dayanaq. Alo. Buyurun söhbət edin, səsiniz alan xəttdədir. Alo. Buyurun söhbət edin. Ay, canı ilə işin var, müstəqimlər. Bəli, müstəqim pəxş olur.
Fasile ile pakş olur. Lütfen televizyonun sesine kulağı asmayın. Fasile ile pakş olur. Televizyonun sesi kendi ama pakş. Niye? Biraz sabrilesin. Görelim sanki pakş olur. Veli fasile ile pakş olur. Alo. Alo ben istedim. Danışmayan bir lahza. Alo mütevazı olasın ki fasile ile pakş olur. Selam arz edelim. Fakat televizyondan uzaklaş, kulağı asma, benimle danış. Aha, Halice Abdülay. Kurbanım sağ olasın, sen necəsən, haradan zəhvrisən? Başsız hükümeti zamdan niye çırtıper deyirsiniz? Ne babasınız? Məsələn, ne mənə çırtıper? Məsələn, ne mənə? Bir misalın bir murdindi. Asılsız, bir xo dediniz, bizim... Okey, alan benden danışaq da, sen de lütfen cevap ver bana, sen de cevap ver. Bir xod sözler. Çok memnun, veli senin. Okey, senin rehberin kimdi? Suzar tamam ona. Senin rehberin kimdi? Ay Xamenei. Ay Xamenei'di, çok güzel. Çok güzel, senin rehberin Ağay Xamenei'di. Allah biz istihar ediyoruz ki bizim rehberimiz Hüseyin'idir, imamidir. Çok güzel. İmamlarımızın yolundaydılar, peygamberlerimizin yolundaydılar ama sözler... Çok güzel. İmamımızın yolu, elan, icazı, ben ki elan icazı veririm danışarsan istedim senden sual eliyem. Ben elan sözler hakkı bu yokum ki tohin edin. Elan istedim sen danışarsan, ben ki kömek eliyorsan camiye göre ki mesela... Xamenei'nin muvafiqi kimlerdiler? Lütfen benim sualıma cevap ver. Lütfen benim sualıma alan cevap ver. Benim sualım budur. Senin neçə yaşın vardı? Senin neçə yaşın vardı? Bizim hiç müşkülümüz yok. Senin neçə yaşın vardı? Neçə yaşın var? Fakat o ağalar ki... Okey, istesen gət eləyəm ya, istesen mənə cevap verəsən. Zirakorda götürürler, zəng vururlar ki, ağa... Okey, senin Alan Xumeyninin zamanında İranda bu hükümet edam elədi ya eləmədi. Senin nazarın buna göre ne elədi? Bəli. Vezarət İttilatının o başı, hətta cürətin yoxdur sənin. İstəyirəm sən qulaq asasan, hətta cürətin yoxdur. Bəlkü siz şərəfiniz yoxdur. Bəlkü sizin insaniyyətiniz yoxdur. Bəlkü siz İnsanların hakkından dife eləyənməsiniz. Sənin rəhbərin Xamenei'dir bilirəm. Sənin rəhbərin Xumeyni'dir. Bəlkə sən o cəlladların, o cinayətkarların nöçələrindən birisən. Sənin cürətin yoxdur. Qulağısı sən sual eləyəm ki, aya Xumeyni və Xamenei sənin rəhbərindir. La ilahe illallah adıyla, Allah-u Ekber adıyla zindanlarda təcavüz elədi, eləmədi. Aya Allah-u Ekber şuarıyla zindanlarda edam elədi cavanları, ya eləmədi. Aya Allah-u Ekber adıyla danışçıları atmadılar neçə təbəqədən yerə, ya attılar. Aya Allah-u Ekber adıyla İranda həmin 6 il bundan qabaq cavanlara təcavüz elədiyə eləmədilər. Sənin rəhbərin pəs təcavüzkardır. Sənin rəhbərin Xumeyni'dən tutub Xamenei hamısı təcavüzkardılar, təcavüzgərdilər. Bəsicilər, sipahilər cavanlara təcavüz elədilər. Xumeyninin və Xamenei'nin fitvası ilə sənin rəhbərin bu cür kəsafətdir. Buna cavab ver. Aya bu işləri gördülər ya görmədilər? Əgər gördülər, sual budur. Sənin vaqən bu qədər şərafətin var insanlara görə, qızıva görə, oğluva görə vaqən, familiva görə, xanəvadalara görə bu insanlardan dif eləyəsən, bu qədər cürətin vardır, yoxdur. Bəlkü sən o daru dəsti hezar famil İslamdansı, sanki çəpavül eləyirsiniz, yeyirsiniz, oğurlayırsınız. Sən o daru dəstədənsən, bəllidir ki, bu kanalın söhbətləri, bəllidir ki, bu kanalda dediyimiz sözləri sən qəbul eləyənməsən. Gəl rəhbərindən difa elə, denə rəhbərim yaxşı eləyibdir, edam eləyibdir cavanları, bundan difa elə. Bəs onda sənin əlün qana batıbdır. Sənin özün əlün qana batıbdır. Çünki bir cinayətkardan dif eləyirsən, bir cinayətkarın dalındasan. Cəbindən dif elə ki, bəli, şəriətdə vəxti elam eləyir ki, arvad kişinin yarısıdır, mən bunu qəbul eləyirəm. Şəriətdə vəxti elam eləyir ki, arvad ərzişi yoxdur, mən bunu qəbul eləyirəm. Bunu lütfən de, onda difa elə.
Kanal Z'de buyurun söhbət edin, elan xəttəsiz. Alo, salam. Buyurun söhbət edin, elan xəttəsiz. Salam, yaşasın Türk milleti. Buyurun söhbət edin, Niruhay, bu bərnamənin murdunda, bu söhbətlerin murdunda ki, bu İslami Nirular arvatların haqqın payamalı ziddi zəndilə bunların müqabilində görə dayanaq nəzərin nə mənədir? Alo. Bəli, mən səsi eşidirəm. Sən də mənim səsimi eşidirsən elan. Televizyona qulaq asma, lütfən baxma. Ta mənlə telefonda danışaq. Salam. Salam, yorulmayasın. Sən də yorulmayasın. Haradan zəvrisən? Mən Tehranlı zəvrürəm. Nəzərin nə mənədir İslamların müqabilində? Nəzərin Niruhay İslaminin müqabilində bunların ziddiyyəti arvatlarla nə mənədir? Mən kollan müxalifə bu rejiməm, yəni bu rejimin dərdindən bir zara gəlmişik. Həm biz Türklərə zülm olur, həm bu faslara zülm olur. Çünki bunların hamısı ərəb-ərəblər duyanlara. Və bunu da deyə bilərəm ki, yaşasın İranımız, yaşasın Azərbaycanımız. Sənin əvvəl qısım... Ama bunları fəqət yerdən-yerdən getirərlər bu ərəbləri. Xameneyi adındadır. Xomeyni adındadır. Bunlar hamısı ərəb gəlirdi. Gəlirdiləri yana qırıqla yürüyünə. Sənin əziz tamaşaçımız, əziz dostumuz, sənin əvvəl söhbətlərinə mən kamilən muvafiqəm. Vəli, bunlar ərəbdilər gəliblər İrana yanına mənə. Yəni, sən əgər, məsələn, vaqəm bir miqdar camiədə olasan, dünyada olasan, ruznamı oxuyasan ki, qətən bu cür bir insansan, mütməənnəm. Sən görərsən ki, ərəblər Tunisdə, Misrdə həmin ərəblərin başına nə gətirdilər? Yəni, hökumətləri də ərəbdilər. O etiraz eləyənlər, mübarizə eləyənlər də ərəb idilər. Azadlıq istəyirdilər, kəramət istəyirdilər, insanlıq istəyirdilər, rifah istəyirdilər. Ələn Əraqda Daiş ərəbdir, ərəblərdilər bir istila. O mərdum, o arvatlar ki, bunlar təcavüz edilir, onlar da ərəbdirlər. Yəni, nə mənə? İstəyirəm, bunu deyəm ki, vaqəm bir miqdar diqqət eləyək Xamineyi və Xumeyni və Musəvi Ərdəbili, Musəvi Təbrizi, bunlar nə ərəb, əsən ərəb adında bunlarla görə danışmayaq. Bunlar bir dənə bir seri cinayətkardırlar, ittifaqın bir serisi də bizim həmşəhərlərimizdir, tütsəbandırlar. Musəvi Təbrizi məgər az cinayət elədi. Harası ərəbidir onun? Məgər az cinayət elədi Musəvi Təbrizi? Məgər az hökm meydan verdi? Vaqəni istəyirəm deyəm, səninlə alan qət olubdur. Bu söhbətlərlə, əli səsi eşidirsiniz, lütfən danışın biləsə. Bəlgət olub əlan. İstəyirəm deyəm ki, o söhbətlərimin əvvəl qisməti ilə kamilən müvafiqəm. Kamilən düzdür. Hükumət İslamdan görə əlimizi qutaraq kamilən müvafiqəm. Vəli ikiminci qisməti dəqiq təsvir edir. Buyurun, söhbət edin. Kanal Cədid. Haradan söhbət edirsiniz? Salam, Armincan. Söhbət elə Xəddəs Uzanan. Çox xoş gəlibsən. Məmnunam, mersi. İstədim, mozu bərnavacı görə deyəm ki, tamamı bu şəxsəsi, bu cəriyanat İslami gəlməkda əvvəni şiq görülən həmli içərilən avaqlara və yuqlara deyir. Bu qadın ki, radikal təniz qıfbət cəmiə. İstilə bunlar həmli lətinlər və cəmiəni bir sunlar radikal təniz bəxş cəmiə ilə ki, avaqlara və yuqlar olmalı. Cumhur İslami gəldi, şüksünə gəldi, bir sərin işlərə vurdu, vəli eləyənməz, cəmiəni müqabilə elədi. Cəmiə əvvədən köküldü eşiyə. Şuarı ki demişdi, həm Rusiyaya həm Qızılay gəldi köküldü eşiyə verir, nə Rusiyaya, nə Rusiyaya qabağın aldı. Neçə ildir gəlib üstünə, 35 ildir qızlar, arvatlar, bəbəqol mərif nişan verməyənlə, müxtəlif hərəkətlərlə nişan verirlər, istəmirlər. Bu sistem, bu qanun ki, bunlar sizlə piyadələrdirlər, bu modeli daişi ki, bunlar sizlə piyadələrdirlər, qəbul eləmədilər, mübarizə edirlər. Səslərin yetirib dünya, internet tərzinə, Facebook tərzinə, tamam bu peyzləri ki, axtırdı dünyaya etirib, bir yedəmi itibarı istəmir. Tamam, bəli. Biz bu şərhət istəmirik. Tamam imzabar məsələdə, baxın, turistlə bir də, Misrdə, arada gəldim, o deyil, abi, dəryasızlarını, dəvun eləmir dəryasızlarını. Biz həqqimizi sırıq, biz bərabər həqqimizi sırıq, biz bir infantajın, eyni avuçadan mərtəşini yaşayaq və uğru bərabər sırıq. Cəmiə məmnizən, məxsusən İranında icazə verməyəcək, qızlar, arvatlar icazə verməyəcəklər, həqləri daha zayi olsun. Müxtəlif şirkən mümkünləşmiz görüb, səslərin yetirirlər və yetirəcəklər dünya
Və heç vaxt cəzələ edəcəklər ki, bu şərait içi Cumhur İslamı istəyir hakimiyyət, cəryanat İslamı istəyir məntəqədə fiyaz eləsinlər. Qulağa bax. Bəli, qət oldu biləsə səsin. İndi səsim gəlir. Bəli, bəli, alın gəlmiş. Dərsən mütəəssifəm, çox mütəəssifəm, təzədən səs qət oldu. İndi səsim yaxşı gəlir. Alan gəlir, alan idamə verir. Bəli, mən istəyirəm, sözümü dedim, deyim, bəhəral caməyə mübarizəsini idamə verir və icazə verməyəcəkdir ki, bu şərait Cumhuristanı və Cəriyana İslamçı piyad eləsinlər, başlarına gətsin və bunu dünyaya nişan verirlər. Mən sözüm bu idi, sualı zor. Çox sağ olasan, yaşayasan, sağ ol. Yaşayasız məmnunam, əmək. Bəli, kamilən bu cürdür. Bunu istəyirik danışaq, söhbətimizin bir bəxşi əsasən budur ki, bu dünya ki, bunlar tir eləyiblə, tar eləyiblə vaqən, ələn Əraqda bu məsələ qabağa gəlibdir. Əraqı biləxələ viran elədilər. Əraqı Amerika həmləsi ilə viran elədi 2003-də. Əraqda tamam o saxtarları vurdular bir-birinə, hər şey təxrib oldu və bu təxribin içindən biləxələ bu canəvərlər çıxdılar işəyə. Bu təxribin, bu vəziyyətin içindən bu İslamlər meydan tapdılar. Biləxə İslamlər həməşə, bu cəryanlar həməşə o dövrələrdə imkanları var ki, o dövrələrdə biləxə camiə kamilən vurulub bir-birinə. Və əlbəttə, bunların dalında böyük qudrətlər vardı. Daiş göydən birdən yerə düşməyibdi. Daişin dalında Ərəbistan var, Daişin dalında Qətər var, Daişin dalında hətta Amerika gözün döndərdi o tərəfə ta Daiş eləyə bilə Əraqda pişrəv eləyə qabağa gedə. Bələn ki, Amerika bu vəziyyətin müqabilində özün bu unvanı naci zahirən nişan verə. Çün Amerika vaqən nəxşi vardı. Amerika və Cumhuri İslamı. Alan müşəxxəsən Əraqda bir tərəf Cumhuri İslamıdır və daru dəstəsidir. İslamilərdilər. Bir tərəf də qərbin biləxələ daru dəstəsi, əz cümlə Ərəbistan. Bunlar bir-birinə Əraqın, mərduminin qanının üstündə, Əraqın uşaqlarının cənazəsinin üstündə vaqən bunlar qudrətlərin istilə Əraqda təsbit edilə bir-birinin müqabilində təvazunu, qıvanı özlərinin tərəfinə dəyişələr və o tərəqlə məntəqədə. Demək olar, Əraqda hökumət İslamı bir tərəfdən ki, dövləti maliki, şiə dövləti hökumət İslamının müttəhididir. Və Daiş bir tərəfdən ki, Ərəbistan müttəhididir, Əraqda Əraqın cəmiyyətinin zindəqanlığını təbah eləməklə özlərin qudrətlərini orada şeylər. Daiş eləyənməzdir, İslami nirudur. Daiş la ilahə illəllah pərcəminin altında, bu kəsif pərcəminin altında qızlara təcavüz eləyir. Əraq camiəsində Daişin bir zərrə nüfuz ictimaisi yoxdur. Vəli eləyə bildi, bir az fasilədə böyük şəhərlər ala. Nə cür aldı? Hamıya bu sualdır, vaqən nə cür aldı? Nə cür Daiş eləyə bildi Əraqda forən, Mosilə ala, o biri şəhər ala, bu biri şəhər ala və qabağa gedə? Bu sualın cavabı onlara ki, Əraqın macərasın, Əraqın siyasətin, məntəqənin siyasətin dəqiq diqqət eləyiblə kamilən cavabı roşəndir. Baxın Daişə vəxti əvvəl gün həml elədi. Baxın silahlarına, baxın maşınlarına, baxın tanklarına. Bu bir dənə elə bil, böyük, modern ərtəşidir varid oldu Ərağa. Haradan gətirdilər bunlar? Haradan gətirdilər? Milyardlar dolar Ərəbistan Suudi Daişin dalında qoydu. Modern əsləhələr qoydu. Bəllidir və əlbəttə bu modern əsləhələr, bu milyardlar dolar bunun yanında hər şeydən qabaq Daişin İslami ideolojisi və adam öldürməyi. Daişin qəssabları rahat adam öldürürlər, rahat baş kəsirlər. Və bunu televizyonda video ilə görsədirlər tamam dünyada. Bu təvəhhüş, bu dərəcə vaqən canı qəssablıq fəqət İslamilərin əlindən gələr. Sün ayələri var, surələri var, fitvaları var ayətullahlarından. Bələcə Əraqda mərdum eləyənmədilər müqamət eləyələr.
tüm merdumun tamam zindeganlığı 10-15 yılda təxrib olub betor kamil. İranda merdum müqavimət elədilər. Və ona görə İran demək olar, mən sizə bunu deyəm, İran nöqtə ümiddir tamam dünyayla. Məxsusən İslamların müqabilində bir dənə böyük ümiddir. İran niyə böyük ümiddir? Çünki İranda əvvələn İslamların başı hakimiyyətdədir. Yəni ilanın başı İrandadır elan. Bu zəhərli ilanın başı elan İrandadır. Bu zəhərli ilanın başı Xamineyidir, Vəliyi Fəqihdir. Məclisdə onlar nümayəndələrdir, dəstigah-ı qəzayidir. Ayetullahlardır, imam cümələrdir. Bu başın, bu ilanın başını fəqət İranda vurmaq olar. Bu ilanın başını İranda fəqət İranda olan insanlar vura bilərlər. İranın cəvanları, İranın kargərləri, İranda olan arvadlar, faallar vura bilərlər. İranda qiyam və inqilab eləyə bilər bu İslamilərin, bu mafiyanın rəsim vura və əgər vaqən İranda eləyə bilər vura, əgər İranda eləyə bilər hükumət İslaminin ayağını aldım o qədər boşaldı ki, bunu çəkə aşağı, tamam dünyada böyük bir ümidlər yaranacaq. Tamam dünyada böyük ümidlər yaranacaq. Bərəncə, İranda İslamçılar şikəst tapsalar və biz bu işi görəcəyik. Biz bu işi görəcəyik. İranda mübarizlər, azadixalar, tamam insanlar ki, vaqən nifrətlər var bu hükumətdən və ləhsə bə ləhsə istilə bu hükumətin bu vaqən demək olar səratan kəsilə İrandan işəsi. Bu işi görəcəklər. 6 il bundan qabaq çıxdılar, yavanlarda başladılar və bunu idamə verəcəklər. Kanal Zədi, buyurun söhbət edin. Haradan telefon edirsiniz? Alo, salam. Salam ərz edirəm, buyurun söhbət edin. Alo. Alo, salam. Alo. Buyurun söhbət edin, salam ərz elədim. Televizyona qulaq asmayın və lütfən mən alan sakitəm ta səsini eşidəsən, ta cavab verəsən. Və gərinə qət eləyəcəyəm. Allah, xoq. Baba, bizim giriştirdiklerimiz var. Ne yüz var? Ardal ve vurmuşu. Buyurun söhbət edin, hatman söhbət edin. Alo. Bəli, idame verin. Başının qət oldu dərə sürət. Bu dostumuz da ehtimala mütəvəccə edər ki, gərək televizyonu qət eləyə və bilafasilə telefonla danışaq. Mən təzədən təkid edirəm ki, zəhvürsüz otaq fərmanından sizə deyirləm bunu, zəhvürsüz bilafasilə söhbəti başlayın və telefondan qulaq asın. Yəni, televizyona baxsınız, məni görəcəksiniz, hələ mənim səsimi eşitmirsiniz, gec eşidirsiniz bunları. Bütün təxirlə pəxşürür, lütfən forən danışın, forən söhbət edin, qətən ta biləxərə bu fürsətdən istifadə edin, fürsətdən üzrən getməsin. Və təzədən təkid edirəm ki, vaxt telefona gəlirsiniz, hətmən mozunun üstündə danışın. Mozu budur ki, İslamin iruların müqabilində gərək dayanaq. Bunlar zənsətizdirlər, bunların müqabilində gərək müqabil eləyə, mübarizə eləyə, müqavimət eləyə. Ki, mən bunu istəyirdim, deyəm ki, biləxərək İranda bu müqavimət həməşə var idi, heç zaman qət olmadı, həməşə idaməsi var idi və bundan sonra da idaməsi olacaq və İranda vaqən eləyə biləcəyik bir dəriçə açaq tamam dünyanın müqabilində. Buyurun, söhbət edin lütfən. Ələn xəddə siz. Ələn yorulmayasınız. Siz də yorulmayasınız, sağ olun. Buyurun, söhbət edin. Bağlayan kirləndən uzaq uğram. Bəli, idamə verin lütfən, söhbət edin. Ələn səhsiz gəlir. Ben de 2 yıldan qabaq rejimdə xidmət edirdim. Yəni, xidmətlərdə idi. Yəni, bir gözlə təşvürüş ünvanındadım. Qurdan vəlayəti sifahdaydım. Çox adamlar oranı tanıyar. Ama dərhal biz cavanını verədik. O zaman ki, oraya getdik, məsələn, yazıldıq. Biz donvanı pişmək kimi bir şeydik. Yəni, biz orada arada şəhid olsaydı, bizə nə
Hukuk cesedi birazlarına da bir şey. Bizleri ruhya verdirdiler. Mesela sarı haşlarda haşlarda bir şey. Mesela bize aparmışlar Erzurum Bakı tezi hizmetiydi. Bize aparmışlar Teyran'a. Azadı mentegesinde yani Urum'un sahında, Urum'un sahından apardılar Teyran'a. Erzurum Cürüz'de orada mesela bize tersizat verdiler. Bizler alalım mesela Bino mesela grup geldi İran'a, Amerika'dan yolluklar, İsrail'den yolluklar. Her şunu gördük mesela orada husumet nişan verir. Ya Basın Kirli'nin de bana olan için əsləhəti Yahudi deyilər alırsam Batı'nın da bağına. Hala bir, mən 3-4 gün ki orada xidmət elədim. Bir başdan vura vura gedirdiler. Bəs dalları da yeganəmdadan vanetleri gelirdi. Onların ki psikolları sınmışdı, onların ki küllə dəymişdi. Qoyucular maaşını dağına yollurlar gelirdi. Və bir dənə gözlə ki, azarda 3-3 nəfər ki küllə dəymişdi. Bəli, telefonunuz qət oldu, dərhal sürə müntəzirdim, söhbətinizi idamə verəsiniz, görə biləxərə axar sizə nə deyəsən, təsvirin nə mənədir, hədəfin nə mənədir, mütəəssifana qət oldu, dər imkanın olsa etmən zəhvır, təzdən idamə ver söhbətivi. Mən, tüm bəhsimiz biləxərə İslamların müqabilindədir, rabitəsindədir və bunların ziddiyyəti arvadlarından, mən biləxsə, Gəyətdim, Daiş Murdunda danışam ki, bunlar vaqən nə pədidədirlər, hardan çıxdılar, nəcr oldu ki, birdən o camədə görsəndilər, bu az fasilədə qabağa getdilər. Bunun üstündə sizin danışam ki, Daiş biləxərə bir niru dəyərdi ki, quya bir xatirin ki, La ilahə illah pərçəmadından gəlir qabağa, quya piruz olubdu. Hətta əsasən bu dərdi, yəni əsasən bu dərdi bəlkə o cəmiyyənin nifrəti var, mən mütbənnəm Ərağın mərduminin nifrəti var, İslamlardan çox çəkiblər. Ya Şiyə adında, ya Sünnə adında fərq eləməz. Bunlardan çox görüblər gözləri. Mərdum ki, qaçırlar. Mərdum ki, bunların qabağından qaçırlar. Elə bil, məsələn, bir dənə vəhşi bir canəvər həmlə eləyibdir. Bunların qabağında nə nüfuzları var cəmiyyədə, nə cəmiyyənin bir quşasını hətta cəzb eləyə bilərlər, bəlkə ziddir cəmiyyədilər. Ziddir mədəniyyətdirlər, ziddir hər şeydirlər bunlar vaqən. Vəli qabağa gəliblər, dəqiqən bu xatirə ki, bunların zorları, qudrətləri Ərəbistanın şeyxlərinin əbalarının altındadır. Oradan bunlara pul gəlir, oradan bunlara əsləhə gəlir və qərbdə gözün yumdu kamilən, ta Daiş Əraqda cinayət eləyə bilən ki, qərb ələn hükumət İslami ilə bir tərəfdən demək olar, qərb o biri tərəfdən Əraqda səyirlər, qudrətlərin bir-birinin müqabilində qəbiləndirələr. Biləxərə, Əraqda siyasət kontrollarının altına alalar. Əsasən budur. Və bunlar ikisi demək olar, Əraqı bu vəziyyətə çəkiblər. Rövşəndir ki, Əraqın yolu, nəcat yolu fəqət o zaman imkan pəzirdir ki, bunların rişələri kəsilə ya sünni İslami teröristlər, ya şiyə İslami teröristlər fərq eləməz. Bu dövlətlər ki, qovm adına, məzhəb adına hükumət edirlər. Bu dövlətlər ki, qovm və məzhəb adına o caməni qana çəkdilər. Bu hükumətlər, bu nirlər ki, qovmiyyət və məzhəb adına caməni bir-birinin canına istilə salalar. Bunların nəsli gərək o camədən kəsilə. Bunların kökü gərək o camədən kəsilə. Və camə, mərdum özləri idarə edilə caməni. Buyurun, söhbət edin, kanal zədid, ələn qəddəsiz. Ələ, qanal qədəsiz. Buyurun, söhbət edin, salam ərz edirəm, hardan telefon edirsiniz? Yorulmayasın, yaxşıdır. Sən də yorulmayasan, lütfən söhbət edin, hardan telefon edin? Yaxşıdır, yorulmayasın. Çox sağ olasan. Abi, bizim müşkülümüz... ...İran nəyə? Ələn, səbr edin, o qabaq ki, gəldi dedi, Xaminəy rəhbərimizdir bizim, o cavab versin, görək Xaminəyin cavabı nə mənədir? Eləm bizim müşkülümüz var, səsimiz gəlir ya yox? Kamilən səsim gəlir, bəli. Biz hərdən gəlmişik, Qələdağdan. Qələdağdan əhərdən? Bəli, bəli. Bəli, idamə ver, söhbəti idamə ver. Bizim müşkülümüz var, çıracaq bu müqərrədə deyil ya da evlənəmmirək, pul yoxdur, bağlıqdır. Niyə evlənəmsən, niyə bağlıqdır, niyə pul yoxdur fikir eləyirsən? Bəli.
Məgər sən işləmirsən, işin yoxdur məgər. Sualım budur ki, sən işləyirsən əlan, ya işin yoxdur, bekarsan. Ana bu kulumuz yok şimdi neden dedi ne bir başka günde. Okey aziz lan sen. Yalnız biz anlara başka karjaktır alan karjaktır da pay yoktu. Dakika. Dünyanın neydi ya? Yok da iş yok değil ya alan. Bir ayda lan geçer yapmış o. İş dalacaksan tapabilmişsin. Ya alan işimiz yok geçer o. Günden Abdülya'da geçer o. Kulumuz da yok yatak şeyde mangımda otelde. Dakika. Bəli, sən mənlə mükalimə eləyirsən telefonda lütfən, baxma televiziyona. Baxma televiziyona. Mənim sualım səndən budur, şəhərdən səsimə eşitsən. Sən təhdəsən, neçə o əhərdə, Qaradağda, sən özün kimi cavanlar çoxdur, mütməninlə, belə deyir. Alan, qapanmıra, vallaha, bir ayda bekub yapmışam mən. Dəqiqən bu cürdür. Mən səndən sualım budur ki, sən ki təhdəsən, mən mütməninəm yüzlər cavan sənin kimin əhərdə istəyirlə işləyər və iş tapa bilmirlər. İş tapa bilmirlər, pulları yoxdur. Pulları yoxdur, izvac eləyə bilmirlər. Pulları yoxdur, zindəqanlıq eləyə bilmirlər. Təhdəsən sən, düzdür bu? Düzdür bu, təhdəyən hamudurdu, balan iran budurdu. Yoxdur, neşmiri yollan verirlər, can Allah'ın, bax. Sualım budur səndən, dəqiqən buna görə səndən soruşdum, təhdəsən. Niyə sən o cavanlarla ki, sənin vəzindədirlər, sənin kimi yaşayırlar, sənin kimi iş dalacaqda iş tapa bilmirlər, niyə getmirsiniz, bir-birinizi görmürsünüz, bahəm fikirləşəsiniz, bir iş görəsiniz, niyə bu işi görmürsünüz? Alam bizə dərdimiz neyir ya, kürədir ya? Xo, mən alam qət edirəm üçün, alam müqaliməmiz televizyon tərəqindən gedir qabağa, biraz gec danışırıq, mən qət edirəm söhbət edəyəm bu murtda. Sağ olasan əziz tamaşaçımız, dəhər sürət söhbətimiz biraz təxirlə baxır. Mən bunu istəyirəm, dəqiqən səndən bunu soruşdum. Qulaq sənə lan mütməninlə baxırsan, səndən bunu soruşdum, sən təhdəsən. Sənin kimi cavanlar ki, istəyirlər, işləyələr, iş tapa bilmirlər, təhdəsən, bir nəfər dəyəsən, 10 nəfər dəyəsiniz, hətta 100 nəfər dəyəsiniz, minlər nəfər dəyəsiniz məgər. Əgər bu cürdür, deyəsən sözümdə baxmırlar, bəllidir. Sənin sözünə nə ustalar baxar, nə fərmandar baxar, nə şəhərdar baxar. Bələn ki, bunlar iş üstündədirlər, sən bu vəziyyətdə olasan. Bunlar iş üstündədirlər, bələn ki, sən zindiqanlıq eləyə bilmirsən. Bunlar iş üstündədirlər, bələn ki, kargərin həqqin yeyirlər. Bu, roşəndir. Roşəndir. Bəllidir ki, bir nəfər şikayətlə, etirazla eləyə bilməz. İranın dadqahlarında, İranın idarələrində, İranın ustandarlarında, İranın fərmandarlarında heç bir iş görə bilməz. Heç bir iş görə bilməz. Amma 1000 nəfər görə bilər bir iş. 1000 nəfər, 2000 nəfər, 3000 nəfər əgər yığışsız bahən, getsiz orada hökumətin nəmayəndəsinin müqabilində ki, hökumətin nəmayəndəsi hər şəhərdə şəhərdarıdır, ustandarıdır, fərmandarıdır, mən quşada. Plakard, şuar yazın, şuarın üstündə yazın, cəvanıq, bekarıq, işləyəmirik, məişət istəyirik, mənzələt istəyirik, insanlıq istəyirik, insan kimi rə işləyirik, bizim həqqimizdir bu camədə işləyək. Siz boyunu yoğunlar ki, lan hükumətdəsiniz, sizin vəzifəzdir bunu təmin eləyəsiniz. Gedin etiraz eləyib. Heç yolumuz yoxdur, heç yolumuz yoxdur, qeyrəzin ki, dəstəcəmi etiraz eləyək, dəstəcəmi. Hər nə qədər tədad çox, hər nə qədər qudrətimiz artıq, hər nə qədər etirazımızın səsi uca, həmin qədər bunları məcbur eləyər, bunların yoğun boyunlarından, xiddələrindən çıxarda bilirik, həqqimizi ala bilirik. Bəli, bu işi gərək görə, sən bir cavansan, elə cürət eləyibsən, zəhvırıbsan, danışırsan, o biri cavanlara getdi, xəbər verir bu televiziyona baxdığında, gəlsinlər, onlar da sözlərin desinlər. Əhərdə, Qaradağda, onlar da gəlsinlər sənin dətlərin desinlər. Onlar ki, dətləri müştərəkdir, sözləri birdir, həqlərin istəyirlər, istəmirlər bu vəziyyətdə idamə verərlər zindiqanlıqların. Onlar eləyə bilərlər bu televiziyonun tərqi ilə sözlərin bir-birinin qulağına yetişərlər, əhərdə bir yerdə yığışalar. Gələk 2 nəfər, 3 nəfər, 4 nəfər, 5 nəfər qabağa düşər.
به عنوان فعال، به عنوان او انسانلار که سیلا بو ایشی هدایت الیاله اعتراض سازمان گره برسوز. تمام دنیا دا بزرده. کارگرن حقین یه اله، کارگرن حقوقون ورمیله، مثلا تبریزین پتروشیمیسینده. O kargerler ta zaman ki bir nefer, iki nefer etiraz edildiler, haklarına yetişebilmirler, roşendi. Böyle hamın kargerler, dört nefer, beş nefer içinden çıkır. Cüretli bir insan, cüretli karger, faal, rehber. Kargerleri yığır birbirinin dövresine. Danışırlar, fikirleşirler, fikirlerin koyulurlar birbirinin üstüne. Ve bilahara bu netice yetişirler ki, kerhanada gerek hesap ediyorlar. Bu işi gördüler Tebriz'de, ahiren gördüler. Ya cunubun bəndərlərində petroşimlərdə bu etirazları elədilər və həqlərinə yetişdilər. Hər yerdə müttəhid, vəsi, cəm olasınız. Etiraz eləyəsiniz. Həmin qədər ki etiraz qəbidi, tedad soxdu, sözləriniz roşəndi, istəhləriniz roşəndi, hükumət İslamının müqabilində həmin qədər rahat eləyə bilərsiniz, istəhlərinizi əlinizə gətirə bilərsiniz. Bundan sonra yol yoktu. Bundan sonra tamam yollar bağlıdır. Cavansan, iş istiyorsan, hürmet istiyorsan, istiyorsan öğlenesen, istiyorsan her insan kimi hakkında zindeganlık teşkil veresen, veli bu zindeganlığı boynu yoğunlar orada ayetullahlar, milyarderler, İslami milyarderler senden, senin kabuğu kesimle koymurlar. Məhrum eləyiblə səni bundan kimlər o sərmayədarlar ki milyonlar milyar dolar oğurlayırlar. Onlar ki qızılları Türkiyə apardılar, Türkiyədə satdılar. Yadınızda olsa az zaman bundan qabaq. Bunların oğurluqlarını burada mən danışmıram. Hamı bilir elan, hamı bilir. Çünki özləri ifşa eləyiblər. Bunların müqabilində bəllidir səni kim məhrum eləyibdir. Bunu sən özün də bilirsən. Hamı bilir İranda. Bunu bilirik kimlər məhrum eləyiblər. Bunların adı Hezar Famili İslamidir. Başında Xamineydi, Rəfsəncanidir, Ayətullahlardır, məclisin boyun yoğunlarıdır. Sistemi qəzayda Hakimi şərlərdirlər, bunlar başçılarıdır bunların. Məlumdur, ən son yolumuz bunları hükumətdən yerə çəkməkdir. Bu nəhai yolumuzdur. Vaqən hər nə qədərdir, hər yerdə etisab eləyə, mübarizə eləyə, etiraz eləyə, bu quşədə, o quşədə həqqimizi alaq, ala bilirik, mühümmüdür. Hər nə qədər həqqimizi alsaq, bunları bir qədəm məcbur eləmişik, dalı çəkilərər, roşəndir, ərzişi vardır. Hər yerdə, hər quşədə, hər ləhsə gərək mübarizə eləyə, gərək etiraz eləyə, gərək müqamət eləyə, gərək kutiklərin həqqi bunlardan ala bilsə əllərindən alaq. Roşəndir bu. Və nəhai yolumuz bunların sərnüqunluğudur. Bu da çox roşəndir. Vəli, mən istəyirəm bunu deyəm. Bunlardan həqqimizi almağın tənha yolu budur ki, dəstəcəmi etiraz eləyək. Buna görə deyirəm, sən cavansan, həqqin var. Etirazın roşəndir, sözün roşəndir, sözün həqdir. Bunu hər zaman anlaya bilər və yolumuz müqavimətdir. Buyurun, söhbət edin, əlan xəttəsiz. Zamanımız da çox azdır, lütfən, kuta. Alo. Buyurun, söhbət edin, lütfən, əlan xəttəsiz. Bəl, ayıbrayım, mən Osman Gilandan zəng oluyam, şəhərdən Asparada. Çox xoş gəlibsən bərnamiyə, əvvəlin vardı Ustan Gilan o şəhərsindən. Hangi şəhərsindən dedin? Şəhərsindən Astara, Ustan Gilan. Astaradan zəvrisən, çox xoş gəlibsən. Sağ olun, olsun. Mən bir dənə cəvami sikaləyəm ayırıram. 30 il ilişkiyən dizimdə heç nə yoxdur. Alo. Bəli, idamə verin, qulaq açırıq. Səsin əlan pəxş olur. Ay İbrahim, yüzyılda hiç kod yok. 30 yıl bir iş yiyen. Yüzyılda sanat bir tane birer et yuvarı var. Ama bir istiyorsan, onu bir tane alo onun işlerden çok çağır ediyor. Gözün acına gel. Alo. Buyurun, idame verin lütfen. Ay İbrahim. Ay İbrahim, birer et yuvarıdan saçım sürün gözden uçan. Bilmiyorum ben ki nerede? Sesiniz
Səhsiz qət oldu da, sürət səndə bəllidir ki, kimlərdən sözlər əsr. Ələn bərnamamızdan fikirəm, bir dəqiqədən artıq qalmayıbdır. Əgər otaq fərman mənə desə ki, nə qədər bərnamamız qalıb. Bu, dərsə bu bərnamənin unvanı, söhbətimiz əsasən Niruha İslami Zəmurdan dedi. Kanal, bəli, qət oldu. Ələn vəxtimizdən çox az qalıb. Əgər telefon eləsiz dərə sürət, çox kuta 30 saniyədə söhbətinizi deyin. Və ümidim var, gələn bərnamələrdə gələsiz söhbət eləyəsiz hətmən. Dəxalət eləyəsiniz, mənim axır sözlərim budur ki, mən fikirləyirəm, İranda mübarizə o cür qabağa gedib bura qədər və bundan sonra ki, İranda biz eləyə biləcəyik, biləxərə bu hükumətin nəyədən sərnüqün eləyə və əgər bu işi görə bilsək, biz fəqət İranda özümüzü azad eləmirik, biz fəqət İranda uşaqların həqqini almırıq, biz fəqət İranda deyər ki, o cəvanların müqabilində yol açırıq ki, insan kimi yaşayala. Fəqət İran deyər ki, vaqən mərizlər olar ki, məhrumdurlar, pulları yoxdur, dava dərman eləyələ, mərizlər gözlərinin qabağında ölür. Fəqət İran deyər ki, arvadlar nəcat tapacaqla, arvadlar qutaracaqla bu canəvərlərin əllərindən vaqən. Fəqət İran deyər, İranda bir dənə böyük hərəkət, bir dənə böyük qiyam, bu başın, ilanın başını vırıb əzsə, İranda ümid yolu açılacaq tamam məntəqiyə. İranda hükumət İslami sərnüqün olsa, Əraqda daiş heç gələt eləyə bilməz. İranda hükumət İslami sərnüqün olsa, Hizbullah Lobnanda da yeri yoxdur. İranda hükumət İslami sərnüqün olsa, tamam o quruhlar Həmasdan tutub ta Hizbullah, tamam o terörist zəyənlər tamam dünyada ki, İranın mərdümünün pulu ilə, sirvəti ilə boyunları yoğunlaşıbdır. Bunların hamısının əyaqlarının altı boşalacaqdır və bunların hamısının ömrünə son qoyulacaqlar. Kəsif və nikbət var ömrlərinə, mənim nəzərimə son qoyulacaq. Ona görə İranda bizim mübarizəmiz, İranda bizim etirazımız, İranda bizim hükuməti sərnüqün eləməyimiz nə fəqət İrana, bəlkə tamam məntəqiyə mühümdür. Vaxtımız qutardı, sizə gələn bərnamə qədər xoşluq və sağlıq arz edirəm. Sağ olasınız.